Clubhouse'daki dostlarımız hamınızı salamlayıram. Çox xoş gəlibsiz. Biz növbəti Az Civic Nation'in növbəti bazar günü görüşmələrində yenə də bir aradayıq və bugün də mühüm, önəmli mevzulardan birinin üzərinə danışılacaq. İstiqlal mücadiləsi və Məhəmməd Əmin Rəsulzadə. Bilirsiniz ki, sabah Məhəmməd Əmin Rəsulzadənin də doğum günüdür. Və nə qədər də gözəl dənk gəlib bu proqram, yəni Məhəmməd Əmin Rəsulzadədən danışmaq. Bugünkü qonağımız Dilqəm Əhməd, doktor Dilqəm Əhməd. Əslində doktora adayıdırlar. İnşallah yaxında da doktoralarını alacaqlar. Dilqəm Əhməd 1985-ci ildə İrəvanda doğulub. 2003-2007-ci illərdə Bakı Dövlət Universitetinin ya da Universitetinin Sosial Elmlər və Psixologiya Fakültəsində lisans, 2008-2010-cu illərdə yüksək lisans təhsili alıb, 2007-2008-ci illərdə Dövlət Sərhəd Xidmətində hərbi xidmətdə olub, hazırda Türkiyənin İstanbul Üniversitesində Türkiyə Cumhuriyyəti Tarixi ixtisası üzrə doktora təhsili alır. Azərbaycan Respublikasının Təhsil Nazirliyinin təqaüdçüsüdür. Müəllifi olduğu kitablar yayın tarixi ilə birlikdə bunlardır. Fərqlilər 2015, Mühacirlərin Dönüşü 2017, Bir İldən 100 ilə 2018, Mühacirlərin Mirası 2020, Azərbaycan Cumhuriyyəti Qısa Tarixi Oçerk, həm müəllif 2020. Bu arada Oçerk, mən bunu da yeni öyrənmiş oldum, Oçerk nə deməkmiş? Müəllifin şahidi olduğu, real faktlardan və hadisələrdən danışan ədəbi əsər. Yəni, düşünün, tarixə şahidlərin gözü ilə baxmış olan bir əsərə Oçerk deyilirmiş. Onu da mən öyrənmiş olduğum şeyi də sizlərlə, siz dostlarla paylaşmaq istədim. Bilməyən varsa, mənim kimi öyrənmiş olar. Bəli, Dilqəm Əhməd Azərbaycan tarixi ilə məşğuldur. O, Türkiyədən topladığı orijinal materiallardan ibarət 30-a yaxın sərgi keçirib. Bu fəaliyyətinə görə 2019-cu ildə Azərbaycan dövlət başçısı tərəfindən Azərbaycan Xalq Cumhuriyyətinin 100 illiyi 1918-2018 yubiley medalı ilə təltif olunub. Bugünkü danışıqda dediyimiz kimi ünvanı Məhəmməd Əmin Rəsulzadə Vətəndə və Qürbətdə İstiqlal Mücadiləsi. Heç gecikmədən mikrofonu qonağımıza bıraxıram və təkrar dəvətimizi qəbul edib gəldiyiniz üçün Dilqəm bəy çox-çox təşəkkür edirəm. Buyurun lütfən. Çox sağ olun, Rəvə xanım. Mən də hər kəsi salamlayıram. Yəqin ki, hər kəsdə fərqli zaman dilimidir. Bu baxımdan hamının hər vaxtı xeyir olsun. Və eləcə də qatıldığınız üçün, məni dinlədiyiniz üçün təşəkkür edirəm. Əlbəttə ki, mənim haqqımda da dediyiniz xoş sözlər üçün çox sağ olun. Biz həm də Bakıda bu Çapar Tarix dərgisi çap edirik. Eyni zamanda nəşriyyat işləri ilə məşğuluq. O da daha çox Azərbaycan Cumhuriyyəti və mühacirət tarixindən bağlıdır. Əlbəttə ki, Azərbaycanda istiqlalçılıq deyəndə Məhəmməd Əmin Rəsulzadənin birinci adının çəkilməsi təsadüfü deyil. Hətta maraqlıdır ki, Məhəmməd Əmin Rəsulzadə mühacirətdə istiqlalçılıqla müsavatçılığı eyni səpkidə dəyərləndiribdir ki, Azərbaycanın istiqlalı demək həm də müsavat firqəsinin fəaliyyətidir. Bu nə ilə bağlıdır? Əslində, bunu giriş kimi deyirəm. Adətən bir partiya düşünülə bilər ki, bir firqə hər hansı bir görüşün təmsilçilərindən ibarət bir topluluqdur. Amma müsavat firqəsinin yalanlığı o 1911-ci ilə baxanda və onun 18-ci ilə qədər fəaliyyətən baxdığımız zamanda həqiqətən də yeganə mütəşəkkil şəkildə fəaliyyət göstərən və 18-ci ilə istiqlalı qazandıran məhz bu xətt olduğuna görə, mühacirətdə də bu xətt davam etdiyinə görə və Rəsulzadə bunları daima istiqlalçılıqla müsavatçılığı, yəni ki, bərabərçiliyi, solidarizm də daha sonra bu şəkilə dönəcəkdir, birləşdiribdir. Rəsulzadənin ictimai fəaliyyəti, eləcə də siyasi fəaliyyətinə biz baxdığımız zaman həmişə iki xətt ta öyrənə qədər bərabər şəkildə davam edibdir. Bir tərəfdən sahada, yəni birbaşa cəbhədə, yəni praktik siyasi fəaliyyət,
təşkilatların qurulması, müxtəlif tədbirlərin keçirilməsi və ikincisi də mətbuat üzərindən. Və bunların da hamısının demək olar ki, eyni vaxtda təsadüf edir. Məsələn, o 18 yaşından etibarən əgər Hümmət təşkilatında təmsil olunubsa, məsələn 1903-cü ildən etibarən də Şərqi Rus qəzetində, Məhəmməd Ağa Şah Taxlının Şərqi Rus qəzetində ilk məqaləsini çap etdirmişdir. İlk məqaləsi mövzusu da maraqlıdır. Əslində Şirməmməd müəllimin hazırladığı kitabda bu yoxdur, amma özünün yazdığı xatirəyə görə mənim ilk məqaləm Bakının indi bu fəvvarələr Filharmoniya parkı var ki, orada gənclərin rus dilində danışmasını tənqid edən bir məqalə yazıbdı ki, yəni Bakının ortasında Azərbaycanlı gənclərin rus dilində öz aralarında danışmasını tənqid edibdi. Yəni bu dəsinə Rəsulzadən ta o zamandan etibarən milli dünya görüşünün hansı səbkidə olduğunu göstərir. Və Rəsulzadə təbii ki, o dövrdə bilirsiniz, istər Azərbaycanda olsun, istər imperiyanın, Çar imperiyasının müxtəlif yerlərində olan inqilab hərəkatları məhz Rusiyanın Yaponiya qarşısında məğlubiyyətindən sonra başladı. Yəni 1903-cü ildən artıq başladı, ardınca birinci Rus inqilabı başladı və sosial-demokrat dünya görüşü imperiyada geniş hakim olmağa başladı və Rəsulzadə də o illərdə məhz bu görüş mənimsəmişdi və sonra özünün də xatirələrində yazdığı kimi Stalinin o gəncliyi ilə, yəni o illərdə Əmisoğlu Məhəmməd Əli Rəsuloğlu ilə bərabər bir şəkildə, yəni o illərdə tanış olmuşdular. Yəni Hümmət sosial-demokrat bir təşkilat idi və Rəsulzadə bu təşkilat çərçivəsində o zamanlar Cənubi Azərbaycana da getmişdi. Oradakı ictimai siyasi fəaliyyətlərdə də məşğul olmuş. Hətta diqqət edin ki, ova gedəndə də yenə də bir tərəfdən bir tərəfdən yeni firqə yaradırlar, bir tərəfdən də yenə də qəzet vasitəsilə mücadiləsini aparırlar. Rəsulzadənin bu dünya görüşünün dəyişməsi onun çar təzyiqi ilə ki, Cənubi Azərbaycandan çıxarılır və o İstanbula gedəndən sonra artıq İstanbulda o dövrdə hakim görüş olan bu gənc türklərlə, İttihad və Tərəqqi təmsilçilərlə bir arada olur. Eləcə də orada Türk Yurdu dərgisindən, Türk Ocaqları təşkilatından birlikdə fəaliyyət göstərir və onun dünya görüşündə tədricən dəyişikliklər başlayır və təsadüfi deyir ki, o hələ Müsavat Partiyasını quran zaman o özü Türkiyədəydi. Oradan Azərbaycandakı silahdaşlarına göstəriş verir ki, Müsavat firqəsi qurulmalıdır və əslində Müsavat firqəsinin ilkin nizamnaməsi müəyyən qədər daha çox dünya müsəlmanlarına səsləniş formasındaydı. Bu da bilirsiniz, yəni tarixi bir baxımdan o dövrün verdiyi ab-havaya baxmaq lazımdır ki, o dövrdə, yəni Rəsulzadənin bu dünya görüşünün formalaşması məhz o dövrdə Osmanlının təsiri var idi, eləcə də Rusiya ərazisində yaşayan müsəlman türklərinin təsiri var idi. Yəni müəyyən qədər İslami görüşü bir düşüncə hakim idi. Amma elə ki, Birinci Dünya Müharibəsi başladı və Birinci Dünya Müharibəsinin başlaması ilə bu müxtəlif imperiyalarda yaşayan xalqların milli azadlıq hərəkatının güclənməsi eyni və ucqarlarda olan Azərbaycana da təsir etməyə başladı. Və Rəsulzadənin istiqlal çıxıq fəaliyyətinin başlanğıcını mən məhz partiyanın qurulmasından sonra Açıq Söz qəzetinin təsisi ilə sayıram. Çünki Açıq Söz həqiqətən də Azərbaycanda yəni bu istiqlaliyyəti aparan yolda çox önəmli bir mərhələ idi. Və təbii ki, birdən-birə Azərbaycanda modern dövlət heç zaman olmamışdı. Bizim ən son dövlətlərimiz Kiçik Xanlıq var idi ki, Rusiya tərəfindən işğal edilmişdi və buna görə də 1918-ci ildə gəldiyimiz zaman əvvəlcə birdən-birə bağımsızlıq hərəkatı istəmək bir qədər çətin idi. Ona görə də əvvəlcə istiqlal hərəkatında bir qısa müddətli bir muxtariyyət tələbi olubdu ki, Çar Rusiyasında olan bu müsəlman türklərin yaşadıqları bölgələrə muxtariyyət verilsin və Rusiya müsəlman Müsəlmanların kongresində Əli Mərdan bəy Topçubaşovun Rəsulzadənin çıxışları bu baxımdan böyük bir sevgi ilə, böyük bir hörmətlə qarşılanıbdır. Amma tarih evə gətirdi ki, Çar Rusiyasında Birinci Dünya Müharibəsindən çıxması, ondan öncə bu fevral və oktyabr inqilablarının baş verməsi nəticəsində artıq imperiya dağılandan sonra artıq bu Cənubi Qafqazda yaşayan xalqların ortaq bir hərəkatı başladı. Bu da çox
Cənubi Qafqazın tarixində olduqca maraqlı mərhələdir. Yəni ki, Zaqafqaziya Seyminin yaradılması, ardınca bu Zaqafqaziya Komissarlığının fəaliyyət göstərməsi, yəni Azərbaycan, Ermənistan və Gürcistanın birgə fəaliyyət göstərməsi, amma nəticədə bu dövlətlərin Osmanlı ilə qarşı durmaya girməsi nəticəsində bu Seymin dağılması və Almaniyanın tələbi ilə Gürcistanın Seymindən çıxması Azərbaycanın müstəqilliyə doğru irəli apardı. Amma bu müstəqilliyin qarşısının alınması üçün məhz 1918-ci il mart ayında Bakıda bilirsiniz ki, Stepan Şamiyanın rəhbərliyi ilə böyük bir soyqırımı törədildi. Əslində bu soyqırımına biz diqqət etməliyik. Soyqırımı nə zaman başladı? Çar Rusiyası dağılmışdı. Artıq Azərbaycanda Məhəmməd Əmin Rəsulzadənin başçılığı ilə bir Azərbaycan düşüncəsi hakim idi. Azərbaycan muxtariyyəti hakim idi və Azərbaycan türkləri artıq dövlət qurma ərəfəsində idi. Məhz bunun qarşısını almaq üçün Bakının çevrəsində, yəni o ərazilərdə böyük bir qətliam törədirdi ki, bir dəfəlik bu istiqlal düşüncəsindən vaz keçirsin. Və təbii ki, buna nail ola bilmədilər, bu da Türkiyənin sayəsində oldu. Məhz biz burada da artıq Rəsulzadənin önəmli şəkildə önə çıxmasını görürük. Bu nə ilə bağlıdır? Bilirsiniz, 1918-ci ilin əvvəllərində artıq Rəsulzadə və silahdaşlara başa düşürdü ki, Azərbaycanın hal-hazırda tək xilas yolu Osmanlıdan hərbi yardımın alınmasıdır. Bu hərbi yardımın alınması ilə ta 18-ci ilin yanvar ayından etibarən Osmanlı sarayına nümayəndələr göndərilmişdi. Məsələn, Nağı bəy Şeyx zamanlı Ömər Faiq Nemənzadə bu kimi şəxslər yola düşmüşdülər. Eləcə də Əmir Aslan xan Xoyski bu danışıqlara getmişdi və nəhayət Osmanlı ilə bu Batum-Trabzon konferansında bir avası Rəsulzadənin özü iştirak edirdi və nəhayət iyun ayının 4-də Rəsulzadənin imzası və Məhəmməd Həsən Hacı Niskinlə Rəsulzadənin imzası olan Batum sülh müqaviləsi imzalandı, yəni Azərbaycanla Osmanlı Türkiyəsi arasında və bunun nəticəsində Qafqaz İslam ordusu Azərbaycana gəldi. İndi burada maraqlı bir məsələ də var ki, təbii ki, müqavilə iyunun 4-də imzalansa da, amma Qafqaz İslam ordusu artıq danışıqlara görə daha əvvəldən yola düşmüşdü, hətta Cənubi Azərbaycan ərazisindən də keçərək, may ayının 23-də Zəngəzura daxil olmuşdu, may ayının 25-də Gəncəyə gəlmişdi və buna görə də may ayının 28-də artıq Azərbaycan müstəqilliyini elan edə bildi. Və indi ən önəmli məsələ, Rəsulzadəyə niyə Azərbaycan Cumhuriyyətinin qurucusu deyirlər? Bilirsiniz ki, o zaman Zaqafqaziya Seymində Müsəlman Şurası fəaliyyət göstərirdi və oradan Azərbaycanlı millət vəkilləri də təmsil olunurdu və Zaqafqaziya Seymi dağıldıqdan sonra artıq bu Azərbaycanlı deputatların təmsilçisi olduğu şura oldu Azərbaycan Milli Şurası və may ayının 28-də Tiflisdə Azərbaycan Cumhuriyyətinin istiqlal bəyannaməsini Azərbaycan Milli Şurası qəbul etmişdi. Milli Şuranda sədri Məhəmməd Əmin Rəsulzadə olduğuna görə, həmçinin də Müsavat Partiyasının rəhbəri olduğuna görə, yəni birbaşa qurucu şəklində o qəbul edirdi. Təbii ki, Rəsulzadənin özü hələ ki, o vaxtı Batumda bu danışıqlar aparırdı. Ona görə də onun müavini Həsən bəy Ağayevin rəhbərliyinə bu iclas keçirilmişdi. Və Azərbaycan istiqlal bəyannaməsinə baxdığımız zaman biz orada Rəsulzadənin düşüncələrinin, dünya görüşünün izlərini görürük. 6 maddəli bənd istiqlal bəyannaməsində Azərbaycan Cumhuriyyətinin bir növ istiqlal konstitusiyası kimidir, anayasası kimidir. Yəni bizim 23 ayda fürsət olmadı konstitusiya qəbul etməyə. Məsələn, orada nələr var? Və bəyannamədə açıq şəkildə Azərbaycanın ilkin olaraq coğrafi sərhədləri çəkilibdir. Yəni Cənubi Qafqazda belə bir dövlət olacaq. Dövlətin adı çəkilibdir. Bu çox önəmli məsələdir. Bilirsiniz ki, Rəsulzadə Cumhuriyyətindən öncə bu Qacar dövlətində mətbuat üzərindən Qacar dövlətində ki bu mühərrirlərlə siyasi xadimlərlə daima polemika içərisində olub ki bu Azərbaycan adı şimalda qəbul edilməsin rəsmi statut kimi və buna görə də Rəsulzadə Cumhuriyyətdən öncə buna qarşı kifayət qədər məqalələr yazıbdır ki bu ta ki Cumhuriyyətdən sonraki illərə qədər davam edir. Bilirsiniz ki o zaman yəni ki burada
Arazın şimalında qurulan dövlətin Azərbaycan adlandırılmasına qarşı böyük bir kampaniya başlamışdı Tehranda. İkinci məsələ, Rəsulzadənin bu istiqlal bəyannaməsində açıq şəkildə nə yazıb? Sirkindən, cinsindən, sinfindən, yəni daşıdığı hər hansı bir statüdən asılı olmayaraq, yəni Azərbaycan Cumhuriyyəti hər kəsin vətənidir. Yəni təsəvvür edin ki, yəni 18-ci ildə artıq yəni Azərbaycanda sinfi ayrı seçkilik, irqi ayrı seçkilik, cinsi ayrı seçkilik. Bunların hamısı birbaşa yəni vərq olunur. Yəni ki, Azərbaycan Cumhuriyyəti hər kəsin bir vətənidir və təsadüfü deyir ki, biraz ileri gidelim. Azerbaycan parlamenti açıldığı zaman biz orada Yahudi təmsilçilerini de görəcəyik, Alman təmsilçilerini de, Polyak təmsilçileri de, Rus, Ermeni hamısını görəcəyik. Və Qafqaz İslam ordusu Azerbaycana geldiği zaman təsəvvür edin ki, bir tərəfdən Qafqaz İslam ordusu Bakının azadlığı uğrunda hərbi mücadilə aparır. Digər cəbhədə isə Məhəmməd Əmin Rəsulzadə və onun silahdaşları İstanbulda Azərbaycan Cumhuriyyətinin tanıdılması ilə məşğul olurdular. Çünki Rəsulzadə artıq iyun ayından etibarən ta ki oktyabr ayının sonlarına qədər İstanbulda qalacaqdı. Yəni bu zaman dilimini unutmayaq. Yəni iyunun əvvəlindən ta ki oktyabrın sonuna qədər Rəsulzadə İstanbuldadır. Yəni ki orada Azərbaycanı tanıdı masinə məşhurdur. Çünki İstanbul dünyanın mərkəzidir. Orada böyük dövlətlərin səfirlikləri var və rahatdır ki, hər kəsə yeni bir dövlətin qurulması ilə bağlı təbliğat aparılsın. İstanbulda Rəsulzadənin işi yenə bir tərəfdən mətbuata açıqlamalar verməklə məşğul idi. Müsahibə və digər tərəfdən müxtəlif dövlətlərin təmsilçiləri ilə görüşüdü. Hətta Rəsulzadənin imzası ilə bir sənəd var dövlət arxivlərində. Qacar dövlətinin İstanbul təmsilçisinə Azərbaycanın Azərbaycan adı dövlətin qurulması və bunun tanınması ilə bağlı bir məktub yazıbdı. Amma məktuba sənədə geri cavab yazılıb ki, biz Azərbaycan adlı dövlət tanımırıq. Yəni ki, belə bir sənəd də bizim arxivlərimizdə mövcuddur. Və bu dövrdə məsələn Rəsulzadənin müsahibələrində çox maraqlı bir məsələ var. Ondan soruşurlar ki, türk jurnalisti ki, siz Azərbaycanın coğrafi sərhədlərini necə düşünürsünüz? Tarixə əhəmiyyət verirsiniz mi? Məsələn, o deyir ki, biz bugün, yəni bugünkü şərtlər altında, yəni kim havada yaşayırsa, bugünkü siyasi proseslərin nəticəsində çizilən sərhədlər hansıdırsa, biz onu qəbul edirik. Amma tarixə qalsa, gələk bütün Cənubi Qafqaza biz iddialı olaq. Yəni ki, tarix birincinin də fərqindədir. Bu əslində Rəsulzadənə baxmayaraq ki, indi o dövr üçün də gənc sayılır, hər halda 33-34 yaşı var idi. Yəni bir tərəfdən həm tarix birinci ilə bir tərəfdən həm dünyanı oxumaq, yəni siyasi proseslərin nə cür cərəyan edəcəyini duyurdu. Bu baxımdan bütün fəaliyyət istiqaməti məhz Azərbaycanın tanıdılması istiqamətində qurulmuşdu. Və nəticədə hətta bu dövrdə Rəsulzadə gir maraqlı bir tədbirdə də iştirak edib. Osmanlı Sultanı 18-ci ilin iyul ayında vəfat edir. 5-ci Mehmet hakimiyyətə 6-cı Mehmet Vəhdəddin Sultan gəlir və bunlara Rəsulzadə və silahdaşları həmin o sultan, yeni sultanın taxta çıxma mərasimində də iştirak edirlər və 2-3 gün sonra sultanın özü ilə də görüşürlər hətta. Rəsulzadənin bizim arxivlərdə olan raportu var bu görüşlə bağlı. Məsələn, deyir ki, mən biz sultanla görüşdüyümüz zaman sultan bizə dedi ki, mən çox bəxtiyaram ki, müstəqil Azərbaycanın təmsilçiləri ilə görüşürəm və bunu da Ənvər Paşa deyəndə eşidibdi həm də. Yəni ki, Osmanlı Sultanın Azərbaycandan bağlı bir münasibətinin göstəricisidir və nəhayət Rəsulzadənin oradakı mücadiləsi uğurla başa çatır və hətta Bakı azad olunduğu zaman Ənvər Paşa ona telefonla yəni məlumat verir, İstanbuldakı Bakı alındı. Rəsulzadənin hətta sonra bir ifadəsi də var idi ki, Bakısız Azərbaycan başsız bədən kimidir. Bu nəyə görədir? Bilirsiniz ki, Bakı şəhəri yəni Petrov Bakıdaydı o zaman, liman Bakıdaydı, bütün sənaye Bakıdaydı, əsas işçi qüvvəsi Bakıdaydı. Yəni Bakısız Azərbaycan həqiqətən də o dövrdə sadəcə bir quaqlıq, böyük bir ərazi olacaqdır. Bu baxımdan Bakının azad edilməsi çox vacib idi. Və Bakı azad olunan kimi Azərbaycan hökuməti Gəncədən Bakıya gəlir və ardınca İstanbuldakı heyət də yola düşür və oktyabrın axırında bütün işlərini bitirdikdən sonra
Azərbaycana gəlir. Lakin təəssüf ki, bu dövrdə artıq Osmanlı dövləti Birinci Dünya müharibəsində məğlub olduğuna görə Osmanlı qoşunları Azərbaycandan çıxmalı olur və nəticədə müqavilənin, yəni Mondros müqaviləsinin şərtlərinə uyğun olaraq qalib dövlətdən, yəni Antanta və yaxud da itiraf dövlətləri deyir və onun qüvvələri Bakı şəhərinə gəlir və artıq Rəsulzadə başqa bir fakt qarşısına qalır. Nə edilməlidir. Və bu zaman yenidən Azərbaycan Milli Şurası toplanır və Azərbaycan parlamentinin açılmasına qərar verir. Əslində parlamentin açılmasının ən birinci səbəbi nə idi? Birinci Dünya müharibəsi başa çatmışdı və qalib dövlətlər məğlub dövlətlərin, eləcə də Rusiyadan azad olan dövlətlərin tarixinə qərar verəcəkdilər. Və təbii ki, belə bir sülh konfransında iştirak etmək üçün mütləq şəkildə xalq tərəfindən seçilmiş, xalqın seçdiyi təmsilçilərin iştirakı lazım idi. Buna görə də təcili şəkildə Azərbaycan parlamenti yaradılmalı idi ki, olaya məhz parlamentin seçdiyi və hökumətin yəni ki, göndərdiyi nümayəndələr iştirak eləsinlər. Və parlamentdə dekabr ayının 7-sində açılır və Rəsulzadənin parlament açılışını etməsi də təsadüf edir. Bəzən bilirsiniz, iddialar olunur ki, Rəsulzadə Azərbaycan hökumətində heç bir nazir vəzifəsi tutmayıbdır, heç bir yüksək vəzifəsi olmayıbdır, nəyə görə onu daha çox önə çəkir. Əslində, məsələ evə deyirdi. Birincisi, parlamentin elə açılışının, onun etməsinin bir sıra səbəbi var idi. Birincisi, parlamentin əsas qüvvəsi müsavat firqəsində idi və onun sədri olaraq söz haqqı ondaydı. İkincisi, hökumət üzvlərinin əksəriyyəti də bu firqənin təmsilçisi idi. Yəni, faktiki həm hökumət tərəfindən, həm də parlament tərəfindən, yəni həm qanunverici, həm icra edici, yəni hamısının əslində Rəsulzadənin avtoritetliyi o qədər güclü idi ki, onun hər hansı bir tutaq ki, maarif nazir olması, hər hansı bir nazir olması heç bir ehtiyac yox idi. Onun parlamentə təmsil olması və firqənin sədri olması əslində dövləti dolayı idarə etməsinin bir səbəbi idi. Və onun məşhur çıxışı da parlamentin açılışında olur. Və hətta parlamentin ikinci icrasında Rəsulzadənin bir fikri var ki, bizim, yəni parlamentdə müxtəlif görüşlər var, amma bizim bayrağımızda bu görüşlərin hamısı birləşibdir və heç bir görüşün müstəqilliyi ilə bağlı problemi yoxdur. Bu çox önəmli məsələdir. Yəni ki, bilirsin, parlamentdə İttihatçılar var idi, məsələn, bunlar daha çox İslami görüşlüydülər, eləcə də sosialistlər var idi, başqaları var idi, müstəqillər var idi və Suzadə bunu xüsusilə vurğulayır ki, yəni bizim aramızdakı müxtəlif düşüncələrə baxmayaraq hər kəsin üzərində dayandığı bir nöqtə var ki, istiqlal. Yəni Rəsulzadə bu istiqlalçılıq məsələsində daima həmişə bunu birinci ön plana çıxarıbdır. Yəni, bütün hallarda, hətta mühacirətə gedəndə mühacirlərə nümayəndə göndərilər Bolşevik Azərbaycanından ki, qayıdın mübarizəni dayandırın və Suzadə təkşət qoyur ki, sonuncu Rus əskəri Poyru stansiyasından gedənə qədər mücadiləmi davam etdirəcəyəm. Ki, yəni ki, işğalçı qüvvələr Azərbaycandan çıxmalıdır ki, mən mühacirətdəki mücadiləmi dayandırım. Və təbii ki, artıq ingilislər Azərbaycanda olduğu zaman Bu zaman parlamentdə bəzən bu Osmanlı ordusuna, Osmanlı zabitlərinin əleyhinə bəzi düşüncələr də irəli sürməyə başlanır və o da çox maraqlı ki, Rəsulzadə baxmayaq ki, Azərbaycanda artıq ingilis bir növ hakimiyyəti var idi, amma parlament açıq şəkildə deyir ki, Azərbaycana, yəni Bakının azad olmasına Türk ordusunu Müsavat Partiyası çağırıbdır. Mən çağırmışam, bundan da fəxr edirəm. Yəni ki, bu məsələni, həmişə yəni azadlıq, istiqlal məsələsini daima önə çəkibdir. Biz indi Azərbaycan parlamentinin stenoqramlarından tanışıq. Yəni bu iki ciltli kitab şəklində çap olunubdur. Hər kəs oxumasını tövsiyə edirəm. İnsan bir baxma, bir tərəfdən sevinirsən ki, Azərbaycan parlamentində necə demokratik abhava olubdur. Hər kəs fikrini açıq şəkildə deyə bilibdir. Bəzən gərgin müzakirələr görürük. Hətta buna görə də ki, Azərbaycan hökuməti 5 dəfə kabinet dəyişibdir. Yəni bu gərgin müzakirələr nəticəsində və orada görürük ki, istər Rəsulzadə olsun, istər digərlər olsun, hələ modern dünyanın bir çox ölkələrinin çatmadığı bu cür müzakirələr biz daha öncədən çatmışdıq.
Yəni çox maraqlıdır. Baxmayaraq ki, o dövrdə də Ermənistanla bu Qarabağ münaqişəsi davam edirdi, amma eyni zamanda parlamentdə təsəvvür edin ki, 20-nin üzərində erməni deputat var idi. Yəni iki yəhudi deputat var idi, rus deputatları var idi. Yəni onlar da yəni aktiv şəkildə iştirak edirdi. Və Resulzadə bu illərdə ən önəmli xidmətlərindən biri, məsələn, Azərbaycanın xaricdə oxuyub geri dönəcək tələbələr məsələsinə önəm verməsidir. Yəni Cumhuriyyət dönəmində bilirsiniz ki, 19-20-ci illərdə 101 tələbə göndərmişdi xaricdə təhsil alsınlar və Resulzadə də o tələbələri göndərən komissiyada yəni təmsil olunurdu və onun özü də bu işdə çox aktiv idi, hətta tələbələrin yola salma mərasimində də iştirak etmişdi. Resulzadə həm də Azərbaycanın öz daxilində də bu təhsilə önəm verirdi. Məsələn, Bakı Dövlət Universitetinin açılmasında eləcə də özü orada ilk türk dili ədəbiyyatı, yəni türk ədəbiyyatı mövzusunda dərs deməsi məsələsi önəmlidir. Hətta o dövrdə rus dilində təhsil olduğu üçün bu məsələ gündəmə gəldi və Resulzadə deyir ki, yəni ki, baxmayaraq ki, o dərs deyəcək professorlar, yəni Rusiyadan gələcək, rus dilində deyəcəklər, amma təhsil əslində bizim nəzarətimizdədir və elmin dili yoxdur. Yəni onun belə bir ifadəsi var parlamentdəki. Yəni elmin dili, dünya dili eynidir. Yəni elm elmdir. Yəni bir rus da gəlib kimyadan dərs desə, yəni kimyadan bəhs edəcək. Yəni bu da maraqlı bir məsələlərdən biridir. Və Suzadə bu dövrdə baxmayaraq ki, bir tərəfdən parlamentdə təmsil olunurdu, bir tərəfdən partiya sədridir, eyni zamanda yarı rəsmi dövlət qəzeti olan Azərbaycan qəzetində kifayət qədər məqalə yazıbdı. Və Azərbaycan anlayışı, Azərbaycan çılıqla bağlı davamlı məsələlər yazıbdı və nəhayət biz indi Cumhuriyyət dönəmindən keçək. 27 aprel işğalı dönəmi də çox maraqlıdır. Məsələn, buna görə də daimə Resulzadə bəzən ittiham da olunub ki, hökuməti təhrib edir. Amma burada bir həssas incə məsələ var. Təsəvvür edin ki, Osmanlı artıq yoxdur. Yəni 20-ci ildə. Türkiyədə yeni bir iki hökumətliyi var. Ankara hökuməti ayrı fəaliyyət göstərir. İstanbul hökuməti ayrı fəaliyyət göstərir. İstanbul hökuməti artıq bir avarsə ingilislərin təsiri altındadır. Hətta İstanbul şəhərin özü işğal altındadır. Yəni ki, orada artıq Türkiyənin sözü keçmir. O tərəfdən də TBM açılıbdır aprelin 23-ündə. Yəni ki, Atatürkün də artıq başqa bir hökuməti var. Yəni Türkiyədən bizə artıq hər hansı bir fayda yoxdur. Digər tərəfdən İngiltərənin özündə artıq qarşı durma var idi Birinci Dünya Müharibəsinin nəticəsində və 19-cu ilin sentyabrında İngiliz qoşunları da Azərbaycandan getmişdi. Yəni biz 1920-ci ilin aprelində tək başına qalmışdıq. Bunu etiraf etmək lazımdır və bu məqamda da 20-ci ilin aprel ayında Qarabağda ermənilər üsyan qaldırdılar və Azərbaycan Cumhuriyyəti ordusunun böyük bir qismi Qarabağdakı üsyanı yatırtmaq üçün göndərirdi və orada döyüşlər gedirdi və buna görə də Rus qoşunlarının Azərbaycana daxil olması çox rahat şəkildə oldu təəssüf ki və gələn Rus qoşunun qarşısını almaq çox çətin idi. Qısa bir döyüş oldu bizdə Yalaman stansiyasında, amma artıq bu dövrdə Azərbaycan Komünist Partiyası da qurulmuşdu və ordu donanma içində də xəyanət olmuşdu və təsəvvür edin ki, donanmanın yəni gəmilərin topları Azərbaycan parlamentinə tuşlanmışdı. Yəni vəziyyət bu dərəcədə idi. Yəni heç bir çıxar yox idi. Zaten Bakı işğal ediləcəkdi. Buna görə də Müsavat Partiyası tarixi bir addım atdı ki, tamam, Azərbaycan müstəqil qalsın, biz hökuməti komunistlərə verməyə razıyıq. Təbii ki, bu şəkildə yəni təhvil verildi, amma komünistlər verdikləri sözə əməl etmədi və ilk gündən qətliamlar başladı. Bunları bilirsiniz, hətta hökumətin başnaziri Nəsib bəy Yusif bəyini öldürdülər, daha sonra Fətəli xan Xoyskini, Həsən bəy Ağayevə qətlə yetirdilər və Suzadən özünü həbs etdilər, bir müddət Bayır həbsxanasında qaldı və nəhayət keçmiş dostu Stalinin müdaxiləsində Moskvaya aparıldı və ardınca da o Moskvadan Finlandiya və Finlandiya üzərindən Türkiyəyə gələ bildi. O Resulzadənin Finlandiya qaçış hekayəsini bilirsiniz təbii ki. Finlandiyadan Əlmərdan bəy Topçubaşova yazdığı bir önəmli bir məktub var ki, o təsəvvür edin ki, Resulzadə Finlandiya qaçıb, təbii ki, heç bir sənədi yoxdur, heç bir pasportu yoxdur. Əlmərdan bəy yazır ki, mənə
Əlmədan bəy o zaman Azərbaycan nümayəndəliyyətinin sədri idi Parisdə. Onlar mühacirətdə qaldılar, geri qayıda bilmədilər. Yazır ki, mənə Azərbaycan vətəndaşı orada olmağımla bağlı sənəd verin ki, mən Türkiyəyə Azərbaycan vətəndaşı olaraq gəlmək istəyirəm. Bu çox önəmli məsələdir. O hər hansı bir ona Finlandiyada bir rus pasportu düzəldə bilərdi və s. bir şey yarada bilərdi. Bu çox önəmlidir. Rəsulzadə 22-ci ilin dekabrında artıq İstanbula gəlir. Və İstanbula gəldikdən sonra təbii ki, 23-cü ilin yanvarında onun ilk görəcəyi iş şey olacaq. Yəni ki, ailəsinin yanına gətirmək arzusudur. Bunun davamlı Rəsulzadəyə idhamadan biri də odur ki, ailəsini Bakıda qoydu, özü mühacirətə getdi. Amma Türkiyəyə gəldi ilk gündən etibarən ailəsini yanına gətirməyə çalışıb, ta ki 29-cu ilə qədər. Dəfələrlə buna cəhd edib de, heç vaxt da təəssüf ki, mümkün olmuyordu. Hətta bir dəfə Bakıdan Tehrana, oradan da Türkiyəyə gəlmək mümkün olubdu. Son anda ona da imkan verməyibəm. Və Rəsulzadə Türkiyəyə gəldikdən sonra Türkiyədə İstanbulda vəziyyət necə idi? İstanbulda daha öncə ondan qabaq gələn mühacirlər var idi. Artıq Gürcüstan üzərindən gəlmişdilər, amma dağınıq fəaliyyət göstərirdilər. Və bu dağınıqlıq da təbii ki, Azərbaycan İstiqlal mücadiləsinə bir ağır zərbə idi, ona heç bir fayda verməyəcəkdi. Və buna görə də Rəsulzadə İstanbula gələn kimi yenə də ta gəncliyindən etibarən qurduğu sistemi bərpa elədi. Öncəsində xarici bürosunu yaratdı, Azərbaycan Milli Mərkəzini yaratdı və eyni zamanda yenə mətbuat üzərindən yenə Kafkasya dərgisini yaratdı və mücadiləyə İstanbulda bu şəkildə başladı. Baxmayaraq ki, Türkiyənin də çətin dövrü, üzr istəyirəm, Türkiyənin çətin dövrləri idi, Rusiyanın dəstəyi ilə müəyyən qədər münasibətləri çox yaxşı idi. Yəni, bilirsiniz, o dövrdə Sovet Rusiyasından Türkiyənin münasibətləri çox yaxşı idi, amma buna baxmayaraq onun İstanbulda ta ki 30-cu ilə qədər fəaliyyət göstərməyinə izin vermişdilər. Və bu dövrdə İstanbulda, mən deyədim ki, məsələn, Rəsulzadənin mühacirətə ən güclü fəaliyyət dövrüdür. Çünki İstanbulda öncə yeni Kafkasya dərgisi çıxartdı, ardınca Azəri Türk jurnalını çıxartdı, ardınca Odu Yud jurnalını çıxartdı və daha sonra bildiriş qəzeti çıxarıldı və Türkiyədə bütün mühacirət ətrafına yığılmışdı və elə belə insanlar deyildi, məsələn, Xəlil bəy Xas Məhəmmədov, Şəfi bəy Rüstəmbəyov, Məhəmməd Sadıq Alan, yəni ki, bir dönəm bunların hamısı birlikdə fəaliyyət göstərirdilər və Rəsulzadənin orada Azərbaycan Cumhuriyyətinin qurucusu olaraq həm də Azərbaycan Cumhuriyyəti adında kitab çap etməsi Azərbaycanın özündə də şok effekti yaratmışdı. Hətta bizim dövlət arxivlərində bundan bağlı sənəd var ki, Stalinin göstərişi ilə Rəsulzadənin Azərbaycan Cumhuriyyəti kitabının əleyhinə məqalələr yazılsın, cavab kitablar yazılsın. Hətta o kitabı mən görmüşəm, bilirsiniz, o Osmanlıca Əsgərifbada çap olmuşdu İstanbulda. O kitab avtomatik birbaşa ilə həmin ildə rus dilinə çevrilibdi. Yəni, rus dilində də var, yəni ki, özü daktilo şəklində, yəni onu göstərir ki, təcili şəkildə çevirilibdi ki, buna cavab yazılsın. Çünki həqiqətən yeni Kafkasya jurnalı, məsələn, yenə bizim arxivlərdə var, təsəvvür edin ki, 20-ci illərdə Azərbaycanın cənub bölgəsində, məsələn, Lənkəranda Bolşevklər bir evi bası var, məsələn, oradan yeni Kafkasya jurnalı çıxır. Yəni ki, şəbəkəni çox mükəmməl şəkildə qurmuşdular. Yəni ki, İstanbuldan daha çox bu Cənubi Azərbaycan üzərindən o jurnallara daxil oldu. Çünki müsavatı mühacirətdə ən güclü özəyləri Təbrizdə, Ərdəbildə, Tehranda fəaliyyət göstərildi və onlar vasitəsilə mütəmadi, çünki qaçış da onun üzərindən indi. Bakıdan Xəzər dənizinin ən zəli limanı daha sonra gəlirdilər Türkiyə və bu ta ki 41-ci ilə qədər Rus qoşunlarının Cənubi Azərbaycana girməsinə qədər bu proses mütəmadi şəkildə davam elədi. Mənim arxivimdə məsələn Tehrandakı mühacirlərin birlikdə foto şəkilləri var, Rəsulzadənin şəklini tutublar, yəni ki, çox güclü şəkildə rabitə olubdur. Hətta Azərbaycan mühacirlərinə yardım cəmiyyəti fəaliyyət göstərirdi Tehranda. Yəni ki, o Cənubi Azərbaycan yolu çox aktiv şəkildə idi. Və zaman gəlir artıq 1930-cu illərə gəldiyimiz zaman, bilirsiniz, 28-ci ildə Türkiyə ilə Rusiya arasında dostluq qardaşlıq müqaviləsi imzalanmışdı və bu müqavilənin şərtlərindən biri də o idi ki, Türkiyə ərazisində Sovet Rusiyası əleyhinə fəaliyyət göstərən bütün şəxslərdir, yayın orqanlarıdır, hamısı qapadılmalıdır, onların fəaliyyəti dayandırılmalıdır. Təbii ki, Türkiyə
o dövrdə Yunanistanla savaşmışdı, İngiliz imperializmlə savaşmışdı. Yəni tək dostu hələ ki Sovet Rusiya idi. Buna görə də müəyyən qədər güzəş etmək məcburiyyətində idi və təkcə Rəsulzadə deyil, ümumiyyətlə Türkiyədə fəaliyyət göstərən bütün mühacirlər hamısı ölkədən çıxarılmaq məcburiyyətində qalındı və onların çıxartdığı bütün yayın orqanları qapadırdı. Düzü, Rəsulzadə bu zaman Avropadaydı, yəni başqa bir iş üçün getmişdi və ona Türkiyə geri qayıdış izni verilmədi. Amma burada yenə bir həssas məsələ var. Bu, əslində, mən özüm Türkiyənin diplomatiya arxivində bununla bağlı çox qiymətli sənədlər var. Rəsulzadə Türkiyəyə buraxılmasa da, amma Türkiyənin Buxarest və Varşava səfirlikləri onu daimə himayə edibdir. Xüsusən Buxarest səfiri, onun gəncliyi dostu Həmdullah Süpür Tanrı Övərin dəstəyinlə, yəni Rəsulzadəyə Türkiyə hökumətinə maddi yardım da edilibdir, himayədə göstərilibdir. Ta ki, İkinci Dünya müharibəsində belə hətta. Mən sizə bir qədər ileri gedim, deyim ki, 1944-cü ilə aid bir sənəd gördüm mən. Orada açıq şəkildə yazılıb ki, Rəsulzadəyə Türk hökuməti necə maddi yardım göstəribdir? Deməli, o dövrdə bilirsiniz ki, müharibə gedən dövrdə tək tərəfsiz ölkə, yəni İsveçrə idi. Və buna görə də Türkiyə dövləti də məsələn, oradakı diplomatik korpusuna, yəni korpusun fəaliyyəti üçün xərcli göndərəndə, orada Rəsulzadə üçün də həm dolanışıq, həm səyahət xərci göndərirdi və Rəsulzadə gedib, yəni oradan alıbdı. Yəni bu, yəni ta ki müharibə bitənə qədər Rəsulzadə Türkiyə hökuməti maddi və mənəvi yardımı edibdi. Yəni bu bir mənalı deyilməlidir. Hətta yenə bir sənəddə var ki, 41-ci də Rəsulzadə Türkiyəyə qayıtmaq istəyib ki, bəs Avropadakı vəziyyətdən bağlı Türkiyə hökumətinə məsləhət alsın. Hətta sənəddə o şəkildə də yazıb ki, məsləhət və əmirlər alsın. Yəni, biraz da abartıb var əslində, biraz da. Yəni ki, Rəsulzadə Avropadakı fəaliyyətində daimə Türkiyə hökumətində maraqlarını gözləyibdir. Və Rəsulzadə Türkiyədən çıxandan sonra təbii ki, bilirsiniz, o tək başına hər hansı bir fəaliyyət mümkün deyil. Və bu baxımdan da Sovet Rusiyasının əleyhinə olan qrupların, bu cür mühacirlərin bir növ sahib çıxması normaldır. Məsələn, təsəvvür edin ki, bu Kuzey Qafqasiya dediyimiz Şimali Qafqaz mühacirlərinə Yaponiya dövləti yardım edirdi. Yəni düşünülə bilər ki, Yaponiya havadadır, Polşada fəaliyyət göstərən Şimali Qafqaz nümayəndələri havada, amma Yaponiyanın o zamandan imperialist bir düşüncəsi vardı, həm də zaten Rusiya ilə münasibətləri həmişə problemli olubdur. Bu baxımdan Şimali Qafqaz mühacirlərinə məsələn Yaponiya hökuməti dəstək olurdu. Azərbaycanlı və Gürcüstanlı mühacirlərə isə Polşa hökuməti özü dəstək oldu və o zaman komite cəmiyyəti yaradılmışdı. O daxil idi Gürcüstan, Azərbaycan, Ukrayna, Türkistan, yəni ki bu dövlətlər mühacirləri, mühacir təşkilatları daxil idi. Ortaq komite jurnalı çıxarılırdı, eyni zamanda cəmiyyətin konfransları keçirilirdi və təbii ki, Pilsudski hökuməti bu ən çox bu komünizmin Polşaya gəlməsindən daima əndişə edirdi və bu baxımdan da bu cür mühacirlərə dəstək verirdi ki, Rusiya ilə mübarizədə birgə fəaliyyət göstərilsin. Yəni ki, ta ki, İkinci Dünya müharibəsi başlayana qədər Rəsulzadə Polşada fəaliyyət göstərməyə başladı və təbii ki, yenə də eyni istiqamətdə və bu dövrdə məsələn İstiqlal qəzeti çap etməyə başladı və mən deyərdim ki, Rəsulzadənin ən sərrast, ən keyfiyyətli, ən ciddi yazılar məhz bu 1930-cu illərdə çıxan İstiqlal qəzetindədir. Çünki orada mütəmadi bütün məqalələrin stili, özlə qəzetin birinci səhifəsində dərc olunurdu məqalələri və geniş idi. Demək olar ki, qəzetin yarı hissəsini tuturdu və hamısı birbaşa Rusiyanın əleyhinə və istiqlalçılıq vurğusunun davamlı gündəmə gətirilməsidir və həm də ki, ən yetkinlik dönəmiydi. Nəzərə alaq ki, artıq 50 yaşın üzərində idi və artıq böyük bir təcrübəsi, böyük bir zəngin təcrübəsi var idi və İstiqlal yazılarını mən axın o kitabxanasının arxivində var o qəzet onlayın. Tövsiyə edərdim ki, mütləq o yazılara baxılsın və İkinci Dünya müharibəsi başlanıldığı zaman bilirsiniz ki, ən birinci işğal edilən daha öncə yəni Polşa dövləti oldu və Rəsulzadə təbii ki, əvvəlcə Buxarestə getdi, daha sonra Almaniyaya getdi. Çünki Almaniya hökuməti əvvəlcə bu mühacir qurumlarla çox rəğbət göstərmirdi. Çünki bilirsiniz, bu faşist ilkçi ideologiyaya görə
Türk xalqları ən aşağılı xalqlardan biridir. Yəni onların ideologiyasına görə, yəni barbar bir tayfadır, yəni ayrı irqi deyil. Bu baxımdan Türk xalqına çox da yəni xoş münasibət göstərmirdilər. Amma təbii ki, Almaniya hökumətində olan amma irqçi, nasist olmayan kimsələr də var idi. Və onlarla ta ki 30-cu illərdən Rəsulzadəgin əlaqəsi var idi, məsələn, Fon Mende ilə, başqaları ilə. Və təbii ki, bir müddət sonra Almanlara artıq bu mühacirlərlə, eləcə də daha sonra əsir düşən regionerlərlə işləmək kimi məsələlər gündəmə gələndə təbii ki, Rəsulzadə yenidən ön plana çıxdı və bu Almaniyaya dəvət edildi. Təsadüf deyil ki, təsəvvürün ki, Almaniyanın Türkiyə səfiri Fon Papenin bir hesabatı var. O hesabatda açıq şəkildə yazılıb ki, bugün həm Şimali Azərbaycanın, həm də Cənubi Azərbaycanın tək birləşdirici gücü lideri var. O da Müsavat Partiyasının rəhbəri Məhəmməd Əmin Rəsulzadədir. Yəni bu hesabatda açıq şəkildə göstərib ki, Rəsulzadənin gücünü göstərirdi. Və Rəsulzadə təbii ki, Almaniyaya gedir. Hətta YouTube-da görmüşsünüz, qısa bir video da var. O əl alqışlayan yerdə 2 saniyəli bir video da var. Adlo mehmanxanasında görüş olur Almaniyanın Şərq Naziri ilə və Rəsulzadə açıq şəkildə Almanlar qarşısına şərt qoyur. Yəni bilirsiniz, bəzən əgər Rəsulzadə Almanlarla anlaşsaydı, onlarla gizli bir əməkdaşlığa keçsəydi, bugün onun sənədləri çoxdan ortalığa çıxardı və yaxud da ki, Sovet hökuməti onu sonrakı illərdə üzə çıxarda bilərdi. Çünki bilirsiniz ki, Rus qoşunları Almaniyanı işğal edən zaman xeyri bu Wehrmacht-ın arxivləri ələ keçirmişdi və onlardan bəzilərini hətta o dövrdə yayınladılar da. Çünki Rəsulzadə əsla və əsla, yəni bunu yəni ki, dəqiq bir deyir ki, Almaniya ilə, yəni Hitler Almaniyasından, yəni hər hansı bir əməkdaşlıq etməyibdir. Çünki şərtləri qəbul edilməyibdir. Rəsulzadə açıq şəkildə şərt qoyub ki, Azərbaycanın müstəqilliyinə indidən söz verirsinizsə, bu şəkildə mən sizinlə əməkdaşlıq edərəm. Yəni o sözü ala bilmədikdən sonra Almaniyanı tərk edibdir və bir də daha müharibənin sonrakı dövrü bitməsinə yaxın Almaniya qayıdıbdır və orada Azərbaycan Demokrat Birliyini yaradıbdır. Bu da nə ilə bağlıdır? Bilirsiniz, müharibə dövründə qəribə bir şey var idi. Bu Almanlar yəni bu əsirlərin çoxunu öldürürdülər, onları yəhudi hesab edərək sünnətli olduqlarına görə və burada da artıq yəni yəhudilərlə bərabər müsəlmanları da qətlə yetirdilər və Rəsulzadənin qurduğu bu təşkilat yəni bir növ o qətliamların da qarşısını alırdı. İkinci tərəfdən o da maraqlıdır ki, Rəsulzadənin regionerlərin yanında bir çıxışı da var qarşısında ki, Almanlar isə heç vaxt müstəqilliyi verməyəcəklər. Yəni bu da bu baxımdan Almanların xoşuna gəlməyibdi. Və müharibə qurtarandan sonra Rəsulzadə bir müddət xanımı ilə bərabər düşərgələrdə qalıbdı. Bununla bağlı da bu Avrosiyan arxivləri var. Orada onun düşərgə sənədləri də var onun və xanımına aid. Yəni, bilirsiniz, yəni, müharibə bitibdir. Artıq bir Amerikan cəbhəsi var, bir Rus cəbhəsi var. Yəni, iki yerə bölünübdür, işğal cəbhələri var. Və Rəsulzadə ki, Amerikan cəbhəsindədir təbii ki. Və oradan Türkiyəyə qayıtmaq istəyir. Və Türkiyəyə qayıtmaq da elə də asan deyil. Çünki qalib gələn Stalin Türkiyədən Qars Ərdahan kimi əraziləri istəyir. Və buna görə də müəyyən qədər çox çətindir. Hətta Yalta konferansının şərtlərinə görə hər kəs Sovet vətəndaşlarını geri verməlidir. Təsəvvür edin ki, Türkiyədə Sovet vətəndaşlarını vermək məcburiyyətində qaldı. O bilirsiniz, məşhur Bovartan hadisəsi. İngiltərədə vermək məcburiyyəti qarşısında qaldı. Hətta Amerika Birləşmiş Ştatları da əlində olan əsirlərdən verdi. İtaliyada verdi. Bugün biraz bu Türkiyənin üzərinə çox gəlinir. Amma yəni bu hamı verirdi. Yəni ki, bu müharibə bitibdir, konferans olubdur, imza atılıbdır və şərtə görə hamı əsirləri geri qaytarmalıdır. Və Rəsulzadənin də bu tarixi gözləyə bilərdi. Və yenə də keçmiş dostlarının ona köməyi dəyir, Həmdullah Süfi bəyin 47-ci ildə təsəvvür edin ki, Rəsulzadənin Türkiyəyə qayıdış hekayəsi də çox maraqlıdır. Bununla bağlı onu gətirən adamın xatirəsi var Türkiyə mətbuatında. O da bir fəlsəfəçidir, Mustafa Nərmi bəy. Mustafa bəy yazır ki, bir hərbi kamyonetdə bir onun arxasında çuvalların üstündə biz idi, Rəsulzadə idi, xanımı idi. Ta ki Fransaya qədər o şəkildə gəldik. Fransada pasport olmadığına görə Fransaya bizi keçməyə qoymurdular. Təsəvvür edin ki, əgər Fransaya keçməsələr, bundan geri Almaniyaya qayıdacaqlar və bu dəfə Ruslara əsir düşəcəkdilər.
xoşbəxt bir təsadüf nəticəsində Fransadakı bu sərhədçi zabitlə, bu Mustafa bəyin məlum olur ki, atası Parisdə bir yerdə oxuyublar. Yəni və bu xoş təsadüfə görə həmin zabit icazə verir ki, mən sizi pasportsuz Fransa ərazisinə keçməyə icazə verirəm. Yəni ki, adi bir təsadüf, yəni xoş bir təsadüf nəticəsində Fransaya keçir və ondan sonra nəhayət Ankara'ya gələ bilibdir. 47-ci ildə Rəsulzadə Ankara'ya gəlir. Təsəvvür edin ki, yenə də eyni fəaliyyət. Ankara'ya gələn kimi 2 il sonra Ankara'da Azərbaycan Kültür Dərnəyini yaradır. Bilirsiniz, əslində Kültür Dərnəyi biraz bugünkü dönəmdə biraz bəsit səslənə bilər, amma əslində o Kültür Dərnəyinin altında bir siyasi toparlanmaydı yenidən. Çünki artıq Türkiyə qanunverici buna imkan verməz orada Rusiya əleyhinə bir güclü təşkilat qurulsun. Amma dərnək çərçivəsi altında zaten bu fəaliyyəti başladı və ardınca 1952-ci ildə Azərbaycan dərgisi quruldu və Rəsulzadənin çıxartdığı sonuncu bu mətbu orqan idi ki və Azərbaycan jurnalında da Azərbaycan Cumhuriyyətinin tarixindən, siyasi mücadilədən davamlı şəkildə bəhs edildi. Və Rəsulzadə eyni zamanda bir kitabxanada işə başladı xanımı ilə bərabər. Yəni müəyyən qədər yenə Türkiyə dövləti ona maaş verdi, fəaliyyətinə icazə verdi. Rəsulzadə Ankara'da müxtəlif konferanslar keçirdi. Məsələn, o konferansların kitabçaları şəklində də çap olunubdur. Azərbaycan kültür gələnəkləri, çağdaş Azərbaycan tarixi, çağdaş Azərbaycan ədəbiyyatı və s. Ta ki 1955-ci ildə vəfat edənə qədər bu fəaliyyətini davam etdirdi. Rəsulzadədən biz geriyə baxdığımızda nə görürük? Çox maraqlıdır ki, Rəsulzadənin ən böyük amallarından biri məhz 1918-20-ci illərdə Azərbaycan, müstəqil Azərbaycan adına bir cumhuriyyətin olduğunu sanki bütün dünyaya elan etmək kimi bir aşırı məsuliyyət və məcburiyyət hiss edibdir. Bu, baxırıq ki, məsələn, Almaniyada Alman dilində bundan bağlı kitabı çıxıbdır, Azərbaycan problemi adında. Fransada fransız dilində kitabı çıxıbdır. Biz onu Azərbaycan dilinə çevirdik. Yenə Azərbaycandan bağlı. Türkiyədə çıxıbdır Azərbaycan Cumhuriyyəti. Polşada Polyak dilində daha geniş şəkildə Azərbaycan Cumhuriyyəti adında geniş bir kitabı çıxıbdır. Və nəhayət eyni zamanda da mətbuat vasitəsində. Sanki bu istiqlalın unudulmaması, Azərbaycan Cumhuriyyətinin müstəqil dövlət olmasının növbəti nəsə ötürülməsi yolunda bu kitabların, bu mətbu fəaliyyətin önəmini ən yaxından dərk edənlərdən biri oldu. Çünki digər mühacirlərə baxdığımız zaman, məsələn, onların çox da zəngin bir irsi görünmür. Həqiqətən, müqayisə etmək müəyyən qədər doğru olmasa da, baxırıq ki, Rəsulzadə, onun silahdaşları, Mirzə Bala Məhəmmədzadə, ən çox yəni, məqalə yazan bəlkə də yəni, bu ikisidir. Bu baxımdan Rəsulzadə davamlı şəkildə bu istiqlal məsələsini gündəmdə saxlayıbdır. Təsəvvür edin ki, mühacirətdə də ən önəmli iki tədbir keçirilir. Bir 28 may hər il qeyd olunubdur. Bir 28 mayın qeyd olunması, bir də 27 aprelin qeyd olunması, yəni ki, Cumhuriyyətin işğalı məsələsi. Yəni bu mütəmadi şəkildə həmişə qeyd olunubdur. 54-cü ildə də ən son 28 may tədbirini keçirilibdir və orada da iştirak edibdir və 55-ci ilin bildiyiniz kimi martın 6-sında vəfat edibdir. Mən 50 dəqiqə danışdım. Əslində, Rəsulzadə ilə bağlı kifayət qədər danışmaq olar saatlarla. Yəni, bu bitməz bir qısa özət şəklində verdik ki, əgər suallar varsa, müzakirəli şəkildə davam etdirsək, daha yaxşı olardı. Dinlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, Dilqən bəy. Əslində, çox gözəl, dəyərli nöqtələrə toxundunuz. Özəlliklə, Məhəmməd Əmin Rəsulzadənin bütün fəaliyyətlərinin və təfəkkürünün ortasında bu istiqlal təfəkkürü, istiqlal məfkürəsinin olması önəmliydi. Özəlliklə bu hər alanda, yəni istər Azərbaycanın içində olduğu zaman, istər Avropada, Türkiyədə olduğu zaman nə qədər yəni heç bir zaman o məfkürə itməyib, o məfkürənin çevrəsində fəaliyyətlərinə davam etdirib və əslində Cənubi Azərbaycanın rolu, yəni bir az da toxunmuş olsanız, toxundunuz ona da, o da önəmlidir. Siz danışarkən mənim sürəkli müqayisə eləyirdim qulaq astıqca bizim Cənubi Azərbaycanda qurulmuş olan Azərbaycan milli hökuməti ilə və deyirdim öz-özümə ki, nə qədər qəribdir ki, sanki
ortak bir kaynaktan su içir bunlar. Bu modern devlet kurmak fikri. Modern devlet kurmak ənənəsi. Çünkü bizim Cənubi Azərbaycanda qurulmuş olan milli hökumətdə də bu təfəkkür, yəni ırqından, dinindən, cinsiyyətindən asılı olmayaraq hər kəs buranın vətəndaşıdır demək, qanunları o şəkildə gəlişdirmək, hər kəsə yol vermək, hər kəsə yer vermək, yurt tanımaq əslində modern dövlətlərin, bugünkü dövlətlərin belə yəni sayğı ilə yanaşdığı və qurmaq istədiyi, yer vermək istədiyi şeylərdən birisidir. Bir də diqqətimi nə çəkdi siz danışarkən? Bu Türkiyənin işğal altında olması ya da əslində işğal altında olması demək də savaşlar deyək, savaşlar deyək, xarici devletlərlə savaşı və Rusiya ilə dostluq eləmək məcburiyyətində qalması və onun nəticəsində o dəngəyi sağlamaq üçün Türkiyədə olan Rusiya qarşıdı bütün siyasilərə, özəlliklə də Azərbaycanlıları oradan çıxartmaq məcburiyyətində qalması. Mən öz-özümə düşünürdüm ki, bax bu aşağı yuxarı bizdə də yenə də müqayisəli bir şəkildə düşünəcək olsaq, hətta modern dönəmdə də bu baş verdi. Məsələn, bəzən insanlar qınayırlar Azərbaycan dövləti, bugünkü günümüz Azərbaycan Cumhuriyyəti, Cənubi Azərbaycanlıları tuta bilmədi. Əslində niyə tuta bilmədisinə də bir baxmaq lazımdır. İşğal altında torpaqlar var, gedən bir savaş var. Bizim başda ordu nə gündə idi, nə vəziyyətdə idi? Rusiyanın Sovetlərdən yeni ayrılmış Azərbaycanda ordu nə vəziyyətdə idi? İçdəki qarmaşalar bunun nəticəsində necə o dəngəni saxlaya bilərdi İranla? Yəni əslində bu aktyorlar dəyişir amma o fikir yerində qalır yenə də. Və görürük ki, əslində Məhəmməd Əmin Rəsulzadə də sizin də çox gözəl bir şəkildə üstündə durduğunuz kimi bu dəngəni necə sağlayır həm Rusiya ilə, həm Türkiyə ilə, həm başqa dövlətlərlə. Çox dəyərli bir söhbət oldu, çox təşəkkür edirəm. Və dostlarımıza mikrofonu atıram. Əziz dostlar, yeni gələnlərə təkrar demək istəyirəm. Bugünkü danışığımızın ünvanı Məhəmməd Əmin Rəsulzadə, Vətəndə və Qürbətdə İstiqlal mücadeləsi və qonağımız isə Dilqəm Əhməd İstanbul Üniversitesində doktora çalışırlar. İxtisasları tarixdir. Azərbaycan tarixi ilə ilgili bir çox əsər qələmə alıblar, məqalə müəllif edirlər və bugün Məhəmməd Əmin Rəsulzadəni öz zamanının kontekstində bizim üçün fikirlərini bizimlə paylaşırlar, bu araşdırmalarının nəticəsini bizimlə paylaşırlar. Buyurun, sualı olan varsa Zoom-da bilirsiniz, əl qaldırma seçənəyi var, oradan əl qaldıra bilərsiniz. Əl qaldırmanı tapa bilməsəniz mesaj da yaza bilərsiniz, mən özəldən sizi sırayla alacağım. Clubhouse-dakı dostlarımız da bizim dostlardan Milad oradadır, Sevil oradadır. Zəhmət çəkib sualları qəbul eləyəcəklər Clubhouse-dan və yəni orada da əl qaldırıb suallarınızı soruşa bilərsiniz. İlk sualı Yunis bəydən alırıq. Yunis bəy, buyurun lütfən, mikrofonunuzu aça bilərsiniz. Salamlar, sayğılar. Çox sağ olun bu gözəl məruzəniz üçün. Çox faydalandım. Mən birinci sualım istərdim ki, Məhəmməd Əmin Rəsulzadənin düşüncəsi Güney Azərbaycan haqqında. Bu proses, yəni lap birinci günlərdən ki başlayır Azərbaycan istiqlalın quzeydə yaratması, güneydən eşitdiyi peyğamlar və onun haqqında reaksiyası. Bunu izahlasanız bu prosesi, sonra mən başqa suallarda geçərəm. Çox sağ olun. Çox sağ olun Yunus bəy. Əslində mən tövsiyə edərdim, Bakıda bizim Solmaz Tohidi xanımın gözəl bir kitabı çıxdı. Cumhuriyyətin Azərbaycan adlandırılması. Bu kitabda nə var? Bu kitabda 1918-ci ildə bu Qacar dövlətində Azərbaycan adına qarşı yazılan bütün məqalələr Azərbaycan türkçəsində verilibdir. Həm də proses geniş şəkildə izah edilibdir. Yəni ki, Qacar dövlətinin biz durumuna baxdığımız zaman, məsələn, biz onun Türk xanədanlığı kimi qəbul edirik, təbii ki. Amma təbii ki, artıq
o xanedanlığın içərisində də bu fas meyvilik məsələləri də güclü şəkildə var idi. Yəni bir növ onlar Azərbaycana bəlkə də tarixi baxımından haqlı olaraq bu Qüzey Azərbaycanı öz torpaqları hesab edirdilər. Bilirsiniz ki, Rusiya ilə bu Qacar dövləti arasında savaş zamanı əslində bu İrəvan bölgəsi olsun, Gəncə olsun, bunlar tarixən bu Qacar dövlətinə bağlı ərazilər olubdur. Yəni, bu baxımdan onların əslində müəyyən qədər iddialar var idi. Və onların ən qorxudan məsələ buydu ki, əgər Şimali Azərbaycanda yeni dövlət yaranıb və özünü Azərbaycan adlandırıbsa, bunların mütləq ki, Cənubi Azərbaycandakı Azərbaycan adlanan coğrafi bölgəyə iddiaları var. Yəni ki, ən bu açıq şəkildə yəni, bunları bildiriblər və buna görə də Rəsulzadə məcbur qalıbdır ki, Azərbaycan qəzetində yeni yaratdıqları dövlətin sınırlarını çəkib ki, bizə biz Azərbaycan deyəndə oraya Bakı daxildir, Gəncə daxildir, İrəvan daxildir. Yəni ki, bu Araz nəhrinə qədər olan ərazilər daxildir. Bizim qonşu dövlətlərin ərazilərinə hər hansı bir işimiz yoxdur. Əslində, təbii ki, bu şəkildə yazılmalıydı, amma mən sizə deyərdim ki, bu bizim Tehrandakı səfirimiz Adil Xan Ziyadxanın hökumətə raportları var. O raportlardan görürük ki, məhz Adil Xana oradakı vəziyyətin necə olmasından bağlı davamlı hökumətdən istəklər olubdur. Hətta orada Adil Xan raportlarını yazır ki, burada yaşayan Azərbaycan kökləri imperiyanın tərkibində yaşamaq istəmir və ayrılmaq istəyir. Yəni, bu baxımdan əslində mən düşünürəm ki, Azərbaycan adının qoyulmasında əslində bu Qacar tərəfi doğru düşünürdü və gələcəkdə olası bir tarixi anda Cənubi Azərbaycanın da birləşdirilməsi məsələsi gündəmdə olacaqdır. Çünki Rəsulzadənin bu Müsavat Partiyasını hələ o illərdən etibarən Rəşt şəhərində, digər şəhərlərdə özəklərinin yaradılması təsadüfü deyildi və o dövrün mətbuatına buna da qarşı çıxıb ki, Müsavat Çar Rusiyasının qurulan Müsavat Partiyasının niyə bizim ərazimizdə bir şöbələri, özəkləri olmalıdır. Amma halbuki var idi, yəni bəyannamələr çap edirdilər və s. Və 1925-ci ilə gəldiyimiz zaman əgər Azərbaycan Cumhuriyyəti yaşasaydı, oradakı bu hadisələr necə reaksiya bildirəcəkdi, biz onu bugün təsəvvür edə bilmirik. Bilirsiniz ki, hətta Mustafa Kemal Atatürk'ün özü Əhməd Şah Qacara dəstək yardımı ifadə etmişdi, amma o bunu qəbul etməmişdi və buna görə də nəticədə o sonraki dövrdə Rıza Şahla əməkdaşı etmək məcburiyyətində qalmışdı. Və Rəsulzadənin ikinci dünya müharibəsində, yəni bilirsiniz, Cənubi Azərbaycanda hökumət qurma mərhələsi başladığı zaman Rəsulzadə Avropadaydı. İkinci dünya müharibəsi bitmişdi, amma hadisələr davam edirdi və onun oradakı hadisələrə operativ reaksiya vermək imkanı yox idi. Amma bununla bağlı bir mühacirin kiçik bir xatirəsi var. O deyir ki, mən sevincək halda Rəsulzadənin yanına gedib dedim ki, Rus qoşunları Azərbaycandan çıxır, yəni ki, bunu sevinci bir şəkildə ona bildirdim. Halbuki o buna sevinmək əvəzinə çox kədərləndir. Mən bunun səbəbini soruşduğum zaman o dedi ki, Rus qoşunların bugün orada qalması oradakı hökumətin mövcudluğu demək idi. Yəni, müvəqqəti olaraq bu tarixi şans kim bilir bir də nə zaman əlimizə düşəcək. Yəni ki, baxmayaq ki, oradakı hökumət müəyyən qədər bu Sovet Rusiyasının dəstəyi ilə yaradılmışdı, müəyyən qədər onun vasitəsi mümkün idi. Amma yenə də dövlətçilik düşüncə bu çox önəmli. Bilirsiniz, məsələn, o zamandan nə qədər zaman keçibdir, amma pişəvəriyyət düşüncəsi, dövlətçilik məsələsi qalır. Çünki bizim dövlətimiz var idi, hökumətimiz var idi. Bu çox önəmli məsələdir. Rəsulzadə də bir hökumət, bir dövlət quran adam kimi hansı formasına asılı olmayaraq, istə onun ideologiyası bolşevik olsun, başqa olsun, falan olsun, amma dövlətin olması və milli dövlətin olması çox önəmli idi. Bu baxımdan Rəsulzadə o hadisəyə təəssüflənmişdi. Yəni biz Rəsulzadə hətta 23-cü ildə də onun bir sistemdə olan bir məqaləsi var Mühacirət Yeni Kafkasya dərgisindəki. Mən zamanında bu çox xidmət göstərdim gəncliyi vaxtında, amma onlar Azərbaycan Cumhuriyyəti vaxtında eyni qarşılığı vermədilər. Və orası da çox maraqlıdır ki, bilirsiniz ki,
Azərbaycan Cumhuriyyəti ilə bu Cənubi Azərbaycan arasında Qacar dövləti deyə Qacar dövləti arasında iqtisadi əlaqələr çox güclü idi. Oradan Bakıya gəlib çalışan tacirlər var idi. Neft mədənlərində işləyən insanlar var idi və Qacar dövləti ki Azərbaycan Cumhuriyyətini tanımadığı zaman bizim hökumət poçt və gömrük senzurasına başladı. Ki siz bizim dövlətimizi tanımırsınız, ona görə də oradan gələn tacirlərə qarşı senzuraya başladı və bu oradan gələn tacirlər birləşərək Şahinşaha müraciət elədilər ki, bu hökuməti tanımaq lazımdır, yoxsa bizim heç bir ticari fəaliyyətimiz həyata keçmir. Və bu embargoya qarşısında artıq Qacar dövləti məcbur qadı Seyid Təbadəpayının öndərliyində bir nümayəndə heyəti göndərdi Azərbaycana və bu nümayəndə heyətinin raportları Bakıda 2-3 il əvvəl çap olundu və orada da çox qiymətli məsələlər var. Hətta Peyğəmbərimizin mövcud günündə bağlı bir toplantıda Rəsulzadə çıxış edibdir. Rəsulzadə çıxışında deyib ki, bugün bir çox dövlətlər imperiyalara dağılmaq üzrədir. Məsələn, Peyğəmbərimizin mövcud günündə önəmli bir hadisə oldu ki, o hadisələrdən biri Kəsra tağının yıxılması ilə bağlıdır. O Təbətəbayi deyir ki, mən düşündüm ki, Rəsulzadə bunu məhz bizi nəzərdə tutur ki, yəni bizi bu ki, Kəsra tağının yıxılmasından Qacar dövlətinin yıxılmasını bənzədibdir. Yəni, bu məsələlər var və nəticədə bu embargolar nəticəsində Qacar dövləti 1920-ci ilin martında Azərbaycan Cumhuriyyətini tanımaq zorunda qaldı və hətta bu qarib dövlətlərdən fərqli olaraq deyure tanıyacaqdı. Yəni ki, Bakıda imzalar atılmışdı və bu imzalar Tehrana gedəcəkdi, orada Şahinşah tərəfindən təsdiqlənəcəkdi, amma Azərbaycan Cumhuriyyətinin işğal edilməsi buna imkan vermədi. Yəni, burada diqqət edək, bəzən iddia olunur ki, Qacar dövləti Azərbaycanı tanıyıbdır. Amma rəsmiyyətdə buna imkanı olmayıbdır. Yəni, tanıyacaqdır. Yəni, hər şey hazır idi, amma Cumhuriyyət işğal edildiyinə görə yekun imzalar atılmayıbdır. Və dediyim kimi, sonraki illərdə mühacirət illərində Rəsulzadənin Rıza Şah hökuməti ilə bağlı mövqeyi necə idi? Təbii ki, bu Yunus bəy üçün daha maraqlı olar. Bilirsiniz, dediyim kimi, o dövrdə 1920-ci və 30-cu və 40-cı illərdə müsavatın ən güclü özəklərindən biri İran ərazisində idi və bu baxımdan da Azərbaycanla əlaqə məhz olayla mümkün olduğuna görə Rəsulzadənin məqalələrində, çıxışlarında Rıza Şah hökuməti əleyhinə ifadələr yoxdur. Bu təkcə Rəsulzadə ilə bağlıdır. Eyni zamanda Türkiyə mətbuatında da yoxdur. Bilirsiniz ki, Atatürk'lə Rıza Şah ki, 34-cü ildə Türkiyəyə gəlmişdi. Bir yaxın dostluq münasibətləri var idi. Eyni zamanda Əfqanıstanda da Əmənullah xanın müsbət hadisələri var idi. Bir növ məsələ necə idi? Əslində Qacar dövlətinə bir növ o dövrdə gerici bir zihniyyət məhsulu kimi qəbul edildilər. Rıza Şahın isə daha modern bir dövlət qurmuş, daha Avropayı bir dövlət yaratmış bir lider kimi qəbul edildi. Əfqanistanda Əmənullah xan, İranda Rıza Şah, eləcə də Pakistanda da bəzi yavaş-yavaş baş verirdi müəyyən qruplar. Yəni, bunlar bir növ o ölkələrin sanki modern liderləri kimi qəbul edirdi və Rəsulzadə də həm Türkiyə politikasını izləmək məcburiyyətində idi, həm də ki, oradakı müsavatçıların qorunması baxımından Rıza Şah hökumətinə müxalif yazılar yazmayıbdı. Bəs niyə bu illərdə, 35 ildən çox mühacirətdə Məhəmməd Əmin Rəsulzadə Güney Azərbaycana köçməyi istər müvəqqəti ya daimi köçməyi düşünməyibdi. Ya düşünübdi, əməli olmayıbdı. Amma yəni ki, Təbrizdən və yaxud da ki, Tehrandan Azərbaycanın müstəqilliyini yürütmək daha çətin olardı. Çünki bir var Avropada, yəni böyük dövlətlərdə mücadilə aparasan, daha çox imkanlar var, daha çox faydalar var. Və dediyim kimi, Polşa kimi bir hökumətdən dəstək aldı, Türkiyədən dəstək aldı. Bəlkə də İrana getsəydi, Polşadan da, təbii ki, Türkiyədən də bu dəstəkdən də məhrum olacaqdı. Və həm də ki, bilmək olmaz, yəni bu İran dövləti ilə bu Sovet Rusiyası arasındakı münasibətlər necə idi, onu təhvil də verə bilərdilər, yəni bunları biz bilə bilmərik. Məsələn, Türkiyə Polşa təhvil verməyəcək, amma İranın təhvil vermə durumu hər zaman ola bilərdi. Belə düşünürəm. Doğru. Yaxşı, çox sağ olun. Təbii ki, suallar yenə olsa, yenə də geri dönərik. İkinci sırada Zakir bəy var. Zakir bəy, buyurun, mikrofonunuzu aça bilərsiniz.
Mikrofonunuz bağlıdır. Mikrofonunuzu açabilirsiniz önce. Salam. Səsim gəlir. Səsiniz gəlir. Buyurun. Salam, hamınızı salamlayıram. Girgən bəy də salamlayıram. Aleykümselam. Belə bir mövzu ətrafında diskusiya eləmək xoş oldu. Girgən bəy, mənim sualım oydu ki, düzdür. Cumhuriyyətdən artıq 100 il keçibdir. Babalarımızın bizə qoyduğu mirası təəssüf ki, qoruya bilmədik biz. Amma onların 2 il müddətində bizlər üçün, yəni Azərbaycan üçün etdiklərini hal-hazırda 30 illik müstəqil olsaq da hal-hazırda həyata keçirə bilmirik. Mənə maraqlı gələn odur ki, bu günləri istər ölkəmizdə, müasir Azərbaycandan danışıram, gənclərin əksəriyyətinin cumhuriyyətlə bağlı təsəvvürləri yox səviyyəsindədir. Bu olsun, ali təhsil ocaqlarında olsun, orta məktəblərdə olsun. Yəni, bu dediyimin reallığını subut etmək üçün bugün istənilən bir və ya Bakı şəhərində və yaxud da başqa bir bölgələrdə bir kiçik sorğu keçirsəniz, bunu anlaya bilərsiniz ki, insanların Məmməd Əmir Rəsulzadə ilə bağlı düşüncələri 40 səviyyəsindədir. Və bu nəinki hökumət səviyyəsində, hətta müxalifət səviyyəsində də demək olar ki, bu səviyyədədir. Yəni, bu günləri mən Facebook şəbəkəsi üzərindən görürəm ki, 5 nəfər, 10 nəfər hərə öz adamların yığışıb gedib Novxanada bunu ziyarət ediblər və bunu toplu şəkildə etməməyin səbəbi nədir? Və yaxud da bu gənclərdə olan inamsızlığın, orta məktəb gənclərində olan bilgisizliyin səbəbi, qaynağını hələ də anlaya bilmirəm ki, yəni bu cür bizim tarixi bir şəxsiyyətimizə qarşı mənəvi deqradasiyanın təməl səbəbi nə ola bilər ki sizcə? Təşəkkür edirəm Zakir bəy. Hətta sözünüzə qüvvət bugün bizim dövlət televiziyasında Rəsulzadə ilə bağlı sənətli film gedəcəkdi, amma dünəndən etibarən çox tanıdım. Ha, olmayacağından bağlı elan verdi. Hətta biabırçı bir açıqlama da yayılıbdı. Mən biraz sözünüzün müəyyən qədər əksini demək istəyərdim ki, məsələn, əvvəlki illərlə müqayisədə xeyli ilerləyiş var. Çünki məsələn, indiki dövrdə əvvəlkilərlə müqayisədə kitab çapı, cümhuriyyət mövzusunda kitab çapı, YouTube-dan verişlərin hazırlanması, YouTube videoların hazırlanması kifayət qədər çoxalıbdır və eləcə də bu gənclərin bilgilənməsi yaxşıdır. Amma sırf məsələ məktəb və universitetə daxil olanda bilirik ki, biz istər məktəb dəstəklərində, istər ayrı məktəb dəstəklərində cümhuriyyətə həddən artıq qısa yer veribdir. Yəni, bilirsiniz, hər kəsin tarixçi olmaq kimi bir məcburiyyəti yoxdur, amma məsələn bir amma o dəsillərdə cümhuriyyət haqqında kifayət qədər məlumat olsaydı, təbii ki, o hər kəs, yəni ki, ixtisasının asılı olmayan hər kəs bu sahədə maariflənərdi. Və ikinci tərəfdən tarixin təbliğatı yönümləri var. Məsələn, mən indi Türkiyədə yaşayıram. Bilirsiniz, burada daha çox indi Osmanlı dönəmini təbliğ edirlər. Amma yenə də tarixdir. Məsələn, baxırsan ki, Osmanlı dönəmini həm akademik kitablarla, həm populyar tarix kitablarla, həm seriallarla, həm bədii filmlərlə, həm abidələrlə, həm müxtəlif, yəni hər vasitə ilə təbliğ etməyə çalışırlar. Amma Azərbaycanda isə son illərdə sadəcə cəmi 2 sənədli film çəkib. Halbuki bütün televiziyalardır, eləcə də şirkətlərdir bu mövzuda nələrsə edə bilərlər. Təsəvvür edin ki, biz Cumhuriyyət mövzu kitabların nəşri ilə məşğul, heç bir sponsor tapa bilmir. İnanın ki, heç bir banklar, heç bir şirkətdə buna yaxın dayanmırlar. Yəni ki, sanki belə bir hadisə olmur. Halbuki biz Azərbaycan Cumhuriyyəti, biz indi bəzilər deyir, niyə Müsəlman Şərqində ilk dövlət deyirlər, ondan əvvəl Kırım dövləti var idi, nə bilim Batı Trakya var. Çünki Azərbaycan Cumhuriyyəti ilk tanınan cumhuriyyət. Yəni hər kəs cumhuriyyət elan edə bilər, amma o cumhuriyyəti tanıtmaq, parlamentini qurmaq, yaşatmaq çox önəmlidir. Azərbaycan Cumhuriyyəti Müsəlman Şərqində həm ilk çağdaş dövləti, həm ilk millət əsaslı qurulan dövlətdir. Yəni həm ilk hüquqi bir dövlət, yəni hər şeyin bir ilkidir. Bu baxımdan amma biz bunu dünyaya vizit kartımız kimi çıxartmaq əvəzinə nə edirik? O adamın qurucusu haqqındakı verilişi məsələn dayandırır. Təbii ki, bunun siyasi səbəbləri var. Ta ki, indi bəlkə gənclər bunu bilmir. İndi 90-cı illər mətbuatına baxsanız, daha faciəvi hadisələrlə rastlaşarsınız. Yəni ki, orada Rəsulzadə əleyhinə elə bir böhtanlar var ki, yəni bugün iddia səslənməsi belə ayıbdır. Məsələn, və yaxud da ki, mənim özümün də 6 il təhsil aldığı müddətdə, ta ki, 30 ildə orada bir qara daş qoyulubdur. Məsələn, güya burada heykəl qoyulacaq. Məsələn,
məsələ heykəlin qoyulmasında deyil. Əlbəttə ki, Türkiyədə məsələn çoxlu Atatürk heykəlləri var, amma hamı Atatürkçü deyil. Amma bu ölkənin qurucu liderinin bir heykəlinin olması vacibdir. Necə ki, məsələn, Amerikada biz görürük Thomas Jeffersonun heykəli necədir, Washingtonun abidəsi, Lincolnun abidəsi, necə önəmlidir və insanlar necə önəm verir və yaxud da ki, Atatürkün anıt qəbrinə ziyarətlər necə təntənəli formada keçirir. Və bu baxımdan mən həmişə nə düşünmüşəm? Ən önəmli fəaliyyət Rəsulzadənin əsərlərinin nəşridir. Cumhuriyyətdən bağlı əsərlərin nəşridir. Hər kəsin imkanı çərçivəsində, necə ki, biz bugün bir Zoom-da 20 nəfər müzakirə ediriksə, eyni şəkildə biri bir sənətli film hazırlaya bilər, biri YouTube-da kiçik proqram hazırlaya bilər. Yəni, kimin əlindən nə gəlirsə, onu hazırlaya bilər. Və Parti İranla bağlı belədir ki, biz indi 30 ildir ki, Azərbaycanda ümumiyyətlə siyasi mədəniyyətin hansı səviyyədə olduğunu görürük. Rəsulzadənin adından istifadə edənlər də var təbii ki, amma baxırsan ki, illərdə bu addan istifadə olunub, amma onun adına layiq 3-5 bir kitab ortaya qoymuyub, 3-5 bir şeyə dəstək olmuyub. Yəni, bunları da ifadə etmək lazımdır ki, biz Cumhuriyyətçi partiyayıq, biz Rəsulzadəçi partiya deməklə, O cür partiya olunmur, yəni. Çox sağ olun. Əslində, önəmli nöqtələrə toxundunuz. Birdən mənim zəhnimə, bəlkə də belə deyil, amma birdən ağlıma gəldi. Bəlkə də Azərbaycanda, bugünkü Azərbaycanda əcəba deyirəm, hani Müsavat Partisi olduğuna görə mi Rəsulzadəni, bugünkü müxalifətlə əlaqələndirərək mi heykəli qoyulmur falan olur? Təbii ki, o məsələ var. Əslində, o məsələ 90-cı ilədə daha güclü idi. İndi biraz məsələ oradan çıxıbdır. Çünki əvvəllər, məsələn, 90-cı ilədə Rəsulzadə demək, bərpa edilən Müsavat Partiyasının lideri deməkdir. Yəni, daha dar bir qəribdir. Çünki bunun mütləq şəkildə bu həssas məqamı unutmamaq lazımdır. Rəsulzadə bir partiya sədri ola bilər. O partiya Azərbaycan tarixində önəmli yer tuta bilər. O partiya sonradan 90-cı ilədə bərpa da oluna bilər. Amma Rəsulzadənin düşüncələr və Suzanə Azərbaycan tarixində tutduğu yer Cumhuriyyətin qurucusu olması o partiyadan daha üstün bir anlayışdır, yəni Cumhuriyyət qurucusu olması. Necə ki, biz məsələn, bugün Türkiyədə məsələn, heç Cumhuriyyət Xalq Partiyası hakimiyyətdə deyil, neçə illərdir müxalifətdə qalıbdır. Yəni, insana qəribə gələ bilər ki, Atatürkün partiyası necə müxalifətdə qala bilər, amma yəni, məsələ o partiyadan deyil, yəni məsələ Atatürkün böyüklüyündədir. Elədir də Rəsulzadənin böyüyündə. Amma indi ta Rəsulzadə anlayışı, cümhuriyyət anlayışı o partiyalardan çıxıbdır. Yəni, 2000-ci illərdən, mən deyədim, hətta son 10 ildə mümkün olubdur. Çox doğru, çox doğru. Sevilin sualına keçməzdən əvvəl bu sizin danışığınızdan bu cümləni təkrar eləmək istəyirəm. Yəni, hani hamı, hər kəs cümhuriyyət qura bilər dediniz. Hamı cümhuriyyət elan eləyə bilər. Önəmli olan bu cümhuriyyəti qəbul etdirmək. Yaşatma. Və yaşatmaqdır. Bu eynən bizim Cənubi Azərbaycandakı demokrat firqəsinə də yəni qarşılaşdırmalı düşünsək dəlalət eləyə bilir. Çünki hər kəs firqə qura bilər. Hətta hər kəs qalxıb yeni Azərbaycan demokrat firqəsi də qura bilər. Önəmli olan firqə qurmaq dəyər, önəmli olan dövlət qurmaq, dövləti yaşatmaq, o dövlət üçün anayasa yazmaq, o yan anayasa əsasında toplumu və devləti yönətmək, modern bir anayasa əsasında toplumu və devləti yönətməkdir. Çox təşəkkür edirəm əslində bu belə önəmli bir nöqtəyə toxunduğunuz üçün. Sevil, sıra səndən lütfən mikrofonunu açıb sualını soruşa bilirsin. Buyur. Lale Hanım, mikrofonu açmaq müsait deyilim, onun için mikrofonu açmayacağım. Tamam hocam, Sevil Süleymani, ondan sonra size geçeriz. Sevil İravanlı ve. Ha yok, Sevil Süleymani dedi sıra. Tamam. Ama size de verelim sıranı birazdan. Buyurun. Tamam. Benim sualım bu Mehmet Emin Rəsulzadə ilə irəli sürülən fikirlərlə bağlıdır. İranın bir çox araşdırmacıları Məhəmməd Əmin Rəsulzadəni daha çox bir İran sevən və İrancı bir ideolojiya sahib olduğunu göstərməyə çalışırlar. Bunun üçün də faktları kirəli sürülür. Onun bilmirəm nə qədər doğru, mən onu orasını rədd ya təyid edə bilməyəcəkəm. Bunun perslərin tarixinə İranda o yazdığı və irca etdiyi yazılar və ya Təqizadə ilə və bir sıra sonraki İrancıların o
əlaqə deyim, dostluq deyim, orasının da adını bilmirəm, yine de sual altına qoyuram, o olan ilgisi. Bu tərəfdən də gətirəndə bir teydat bu yeni türkçülük ideolojisinlə, yəni Rəsulzadəyə yanaşmaq. Amma sonuçta gəlib baxanda bu adam Azərbaycan dövlətçiliyini qurdu. Gəlib, yəni tamının əməli də ortadadır. Bununla bağlı o verilən, yəni irəli sürülən o deyirlər iddialar da ortadadır. Bu iddiaların rədd ya təyidində, yəni siz nəyə müraciət edərdiniz? Onu soruşmaq istəyirəm. Bilirsiniz, bu tarixə yanaşmada həmişə önəmli bir problemimiz olub bizim həmişə. Bu Avropada tarix yazımında da bu məsələ həmişə gündəmə gəlib ki, tarixçinin ən ciddi problemi odur ki, o dövrə nüfuz edə bilmir. Məsələn, bir kimyager, bir kimyacı təcrübəni apardığı zaman proses onun gözünün önündə baş verir. Amma tarixçinin gözünün önündə baş vermir. Tarixçi əlində olan bəlgələr, sənədlər, köhnə qəzet yazılarına nəzərən yazır və 1905-ci ildə bir Azərbaycanlı gəncin nə düşündüyünü heç bir zaman onu hesablaya bilməyəcək. Ona görə də biz dövlət xadimlərinə yanaşdığımızda məhz onların yaşadığı dönəmdə keçdiyi mərhələlər üzrə bölməliyik. Məsələn, biz 18 yaşlı Rəsulzadəyə rahat şəkildə bolşevik deyə bilərik. Yəni sosial demokrat rahat şəkildə Stalindən bir yerdədir. Hətta o dövrdə bu bolşeviklər kimi gizli propagandalardır, müxtəlif aksiyalardır. Bunlardan da məşğul olubdur. Fəhlə tətillərinə, hətta o Avropalı sosialistlərin əsərlərini tərcümə edib. Yəni, Rəsulzadənin o dövrünə yanaşaq, biz ona rahat şəkildə sosial demokrat, bolşevik, kommunist, hər bir şey yapışdırmaq mümkündür. Eləcə də onun 1906-cı, 7-ci bu Qacar dövlətinə fəaliyyətinə baxanda da rahat şəkildə onu fasçı da deyilə bilərlər, İrançı da deyilə bilərlər. Çünki İrani Nov qəzetində onun fars dilinin qüvvətlənməsinə bağlı bir məqaləsi mən xatırlayıram. Elə bir şey olmalıdır. Yəni, eyni zamanda Əhməd bəy Ağoğlu'dan da bu qəbirdən baxmarıq. Məsələn, Əhməd bəy Ağoğlu aşırı şiəçi bir ideologiya sahibi idi və hətta Parisdə oxuduğu zaman belə bu ideologiya sahibi idi, amma Əhməd bəy Türkiyədə liberalizmin qurucularından biri sayılır. Yəni, liberalizmin atalarından biri sayılır. Çünki Əhməd bəy, təsəvvür edin ki, şiəçilikdən başladı, sonra gəldi Azərbaycana müvəccə oldu, sonra getdi Türkiyədə Atatürk'ün yanında yer aldı, daha çox xalqçı oldu, daha çox cümhuriyyətçi oldu və ömrünün axırında 30-cu illərdə oldu aşırı liberal. Eyni zamanda Məhəmməd Əmin Rəsulzadədə, yəni gənclik dönəmində sosial demokrat oldu, İranda müəyyən qədər İrançı ola bilərdi, amma onun əsas fəaliyyəti, mən ona görə çıxışımı dedim ki, Açıq Söz qəzetindən və Türkiyəyə getdikdən sonra oradakı türkçü camiyə ilə, türk yurdundan, türk ocaqlarına tanışdıqdan sonra artıq istiqlalçı, milliyyətçi bir Rəsulzadəni görürük. Və İranla bağlı mən bir söz deyim, Rəsulzadənin gənc silahdaşlarından biri var, Evdəniz bəy. Onun Amcam Hamidliyə bir sənətli tarixi əsəri var. O əsərdə Rəsulzadənin son günlərindən bağlı bir hadisə qeyd edib ki, Rəsulzadə Tehranda çıxan kitablardan sifariş edibdir, Əhməd Kəsrəvinin. Hətta Evdəniz bəy deyib ki, bu adam Azərbaycanlı olsa da Azərbaycan millətinin əleyhinə fəaliyyət göstərdi. Mən buna cavab olaraq bir əsər yazmaq istəyirəm. Təəssüf ki, ömrü yetməyibdir. Və dediyim kimi, Həsən Tağızadə ilə ta ki, axıra qədər, müəyyən qədər münasibəti qalıb da, hətta Rəsulzadə vəfat edəndə Tağızadə Tehran mətbuatını yazıbdı bu mövzuda. Mən indi Rəsulzadənin İrani Nov qəzetindən çıxan yazılarından hamısından xəbərsizəm. Amma məhz o dövr haqqında müəyyən iddialar ilə sürə bilir. Amma o dövr qısa bir dövrdür. Rəsulzadənin axtarış dövrüdür, gənclik dönəmidir, Azərbaycandan çıxarılmışdır, oraya sürgünə, mühacirətə getmişdir. Amma Rəsulzadəyə biz daha çox 1911-dən etibarən, Müsavat Partiyasının qurulmasından etibarən baxmağı daha çox tövsiyə edirəm. Çox sağ olun. Əslində çox gözəl sual idi. Çünki bu sürəkli bizim hamımızın qarşımıza çıxır. Mən təcrübətən bunu Toronto Üniversitesində də yaşamışam. Elə Məhəmməd Əmin Rəsulzadə deyəndə, hətta Cənubi Azərbaycandan danışanda
Cənubi Azərbaycanın bugünündən danışanda belə çox gözəl insanın qarşısına qoyurlar. Azərbaycan əsrimizin səyahətindən danışır, əsrimizin səyahətindən danışır amma Azərbaycan Cümhuriyyəti kitabından, Azərbaycan şairi Nizamidən bəhs etməzlər. Onun mühacirətdə yazdığı hətta mən deyədim ki, Rəsulzadənin Şəfi Bəytivi kitabında açıq şəkildə kitabın sonunda bir bölüm var. Azərbaycançılıq nədir? Təsəvvür edin ki, yəni ki, Azərbaycançılıq ideolojisi əslində 30-cu illərdə Rəsulun özü tərəfindən bənd-bənd hazırlanıbdır ki, yəni ki, Rəsulzadənin görüşləri odur. Yəni Azərbaycan dövləti, Azərbaycan milləti, Azərbaycançılıq, yəni ki, Azərbaycan türklərinin azadlığı, istiqlalı və dediyim kimi o dövr belə idi ki, ta ki təkcə Rəsulzadənin bağlı deyil bu. Həqiqətən Ayaz İshaqi məsələn İdil türklərinin böyük lideri, o da sosialist idi. Gəncliyində. Çünki o dövrdə sosial demokrat fikri Rusiya inqilabı olmuşdu. Yəni ki, çox güclü idi və bunlar da gənc insanlar idi və onun təsiri altında qalırdı. Amma yetkinləşdikcə həqiqi düşüncələr artıq formalaşmağa başlayırdı. Biz ona görə Rəsulzadə deyək ki, sən Stalindən silahdaş olmuşsan gəncliyində, sən dünyanın qatil liderlərinin birinin yanında olmuşsan gəncliyində. Ya bu nə dərəcədə doğru var? Doğrudur. Əslində bunu bu açıdan da bizim özəlliklə Cənubi Azərbaycanlı araşdırmacılarımız ən azından bu baxış açını da araşdırmalarında yer versələr fərqli bir baxış açını əslində bizim rəvayətimizi, biz nə görürük öz tariximizi, necə dəyərləndiririk, necə o da ortaya çıxmış olar. Çox sağ olun. Bir sonraki növbəti suala keçək. Sırada kim var? Sənan. Sənan bəy, buyurun, mikrofonunuzu aça bilərsiniz. Əvvəlcə hər kəsi salamlayıram. Mən təşəkkür edirəm belə bir proqram üçün. Həqiqətən çox faydalı oldu, çox faydalandım öz adıma deyirəm. Mən Rəsulzadəni dinləyərkən həmişə ürəyimdən keçir ki, Azərbaycan müstəqilliyini kəşki görsəydi. Ömrünü verdi, həyatını verdi, müstəqilliyi kəşki görsəydi deyə deyirəm. Həmişə bu içimdə qalan bir şeydir yəni. Bir arzuydu yani. Dilqan Bey'in mühacirlərlə əlaqəli araşdırmalarının da olduğunu bilirəm. Mənim sualım Rəsulzadənin izində deyim artıq Rəsulzadənlə başlayaraq da mühacirlərdən, Azərbaycan mühacirlərindən Azərbaycan Cumhuriyyətinin müstəqilliyini görənlər oldu mu? Sualım budur. Təşəkkür edirəm. Yəni, müstəqilliyi görənlər əsasən ikinci nəsil mühacirlər idi. Bu ikinci nəsil mühacirlər, hətta mühacirətdə onu bölmüşdürlər qeyri-rəsmi şəkildə. Köhnə nəsil, yeni nəsil. İkinci nəsil kimlər idi? Bu, ikinci dünya müharibəsindən sonra Türkiyə gələn, onlar daha çox hərbi əsirlər idi. Yəni, bəziləri bu Almaniya tərəfdən regionda iştirak eləmişdilər və 47-ci ildə Türkiyə artıq icazə verdi və bunlar kütləvi şəkildə Türkiyəyə gəldi. Eyni zamanda Amerikaya gedənlər oldu, İsveçrədə qalanlar oldu, Almaniyanın özünün qərb bölgəsində qalanlar oldu. Məsələn, o nəsildən çoxu gördü və onların bəziləri, məsələn, Rəsulzadənin yanındaydı. Ta ki, Məhəmməd Kəngəri tanıyırsınız. O, Azərbaycan, hətta Rəsulzadənin qurduğu Azərbaycan Milli Mərkəzinin sonuncu sədri idi, Azərbaycan Kültür Dərnəyində başqanı idi. O nəsillər gördü. Məsələn, ilk nəsildən kimin görmə ehtimalı var? Məsələn, Cumhuriyyət tələbələrindən Hilal Münşi bəy, məsələn, onun vəfat tarixini mən Almaniyada bir elmi iş yazdım. O da 94 göstərir, məsələn. O Şuşavi idi Hilal Münşi. Mühacirətdə Berlin İstiqlal Komitəsini qurmuşdu. Rəsulzadənin ən yaxın dostlarından biri idi. Bir müddət Türkiyədə Alman səfirində işlədi müharibədən sonra. Məsələn, 94-də vəfat etdiyinə görə onu görmüş hesab edə bilərik, amma o biz onun yanında olmamışıq, bilmirik ki, o nə hisslər keçirdibdə. Amma birinci nəsildən çünki əksəriyyəti, məsələn, ən gec vəfat edənlərdən biri Məhəmməd Sadıq Alan idi ki, 71-ci ya da 72-ci ildə vəfat etdi. Yəni, birinci nəsil ömür, yəni bu fiziki olaraq təsir ki, mümkün olmadı. Çünki Cumhuriyyət liderlərinin əksəriyyətinin doğum tarixi 1880-90 arasıdır və onların da yəni ömür yetmədi təsir ki. Çox sağ olun. Məhəmməd Kəngərlinin, Məhəmməd Kəngərli hocamızın adının da burada keçməsi, Allah rəhmət eləsin deyək. Ankara'da görmə şansım oldu. Sadəcə bunu demək istəyirəm. Çox bu Azərbaycanla ilgili yəni çalışmaların yanı sıra həm də Məhəmməd Kəngərli çox yaxşı bir insan idi. Özəlliklə Azərbaycanlı qızların Ankara'da maddi mənəvi
yanındaydı və Azərbaycanlı qızlar onun qapısını çala bilərdilər hər hansı bir ehtiyacları olduğu zaman. Bunu da yəni Allah rəhmət eləsin deyib anaq yəni burada bir anda olsa. Biz növbəti suala keçək. Pərvanə xanım, Pərvanə Məmmətli. Buyurun Pərvanə xanım. Səsim gəlir Lalə xanım. Gəlir səsiniz. Hə. Hamınıza salamlayıram proqrama qoşulanları. Biraz texniki səhvlərdən mən geç qoşula bildim. Amma mən Bilqəm bəyin bu biliyinə, əhatə dairəsinə, bu bələdəm çox işlər görüb bundan bağlı. Məni nə maraqlandırır? Burada biraz mən gördüm ki, sual verənlər də oldu. Məmməd Əmin Rəsulzadəni biraz İrancı kimi qələmə verən də oldu. Ümumiyyətlə, biraz bu İranda olan zaman onun fəaliyyəti biraz az işıqlandırılıb. Onun yəqin bilirsiniz ki, Məmməd Əmin bir müddət İranda müxbir kimi çalışırdı və orada da sonra da hətta sonuncu dəfə o İrana demokratiyanı apardı və orada İranla, yeni İran adlı bir deməli Avropa standartlarına uyğun gələn bir qəzet qurdu. Bir iki nəfərlə əsas özü idi. Və orada bütün Avropadakı demokratik fikirləri bu qəzetə qoyurdu. Və burada mən eşidən, yəni güneylər bilir ki, hətta indiyənə kimi İranda parlamentdə onun o qəzetdə oxuyub və demokratiyadan bağlı fikirləri Məmməd Əminlə o illərdə yazdığı, 100 il bundan qabaq yazdığı o məqalələri əsaslandırırlar. Bunu nəyə görə dedim? Yəni Məmməd Əmin Rəsulzadə artıq bu cümhuriyyətlə təcrübəsini İranda öyrənmişdi. Bir də bir şey önəmlidir. Onun İran Türkləri adlı əsəri onu deyim ki, dünya tarixində ilk dəfə İranda yaşayan türkləri haqqında konseptual məlumatı Məmməd Əmin Rəsulzadə, bilmirəm də bu Dilqən bəy bu haqda dedi, mən çox üzr istəyirəm, gec qoşuldum. Yəni bu çox önəmlidir. Yəni bu artıq bir möhür vurdu ki, İranda türklər yaşayır və bu kitab çox yayıldı. Yəni məqalə şəklində idi. Bu belə sonradakı yəni 1905 adını çəkdim 9-da 10-da o demokratik yönlü qəzeti buraxdı. Yəni bu kitabınla İran türkləri kitabınla sonradan məqalələr də birləşdi. Elə bil ki dünya siyasi xəritəsinə türklərin adını yazdı. İranda yaşayan türklərin. Mən Dilqən bəy nəyi sizdən soruşmaq istəyirəm, nə mənə maraqlıdır? Onun yaxın dostu və adınız çəkdi, Tağzadədir, Seyid Tağzadə. Bu da demokratik fikirli idi, yaxın dost olublar və Türkiyədə bir müddət onlar bir yerdə də hətta yaşadılar. Səhv eləmirəmsə, otaqları da bir idi və fikirləri də həmişə üst-üstə düşürdü. Onların Türkiyədə yəni ki birgə fəaliyyətləri və onların yazdıqları indi adda bu haqda məlumatlar var. Tağzadənin onun ölümü ilə bağlı gözəl bir nekroloqu var. Farsça bunlar yazılıbdı. Amma bizim məlumatımız azdır. Siz nə bilirsiniz? Onların bu Türkiyədəki fəaliyyətləri ikisinin bərabər Məmməd Əmin Rəsulzadə ilə Tağzadənin deməli Türkiyə fəaliyyəti haqqında nə deyə bilərsiniz? Təşəkkür edirəm Pəvanə xanım. O qeyd etdiniz İran türkləri həqiqətən də bu məndə onun Türk Yurdu jurnalının məhz o məqalənin yazıldığı sayıları da var. Yəni ki bu da Rəsulzadənin həqiqətən bu Türkiyəyə getdikdən sonra düşüncələrindəki dəyişikliyin də bir göstəricisidir. Valla Həsən Tağzadə ilə bağlı mən deyirəm ki məsələn biz Rəsulzadənin çıxartdığı bütün o mətbuatda Yeni Kafkasiyada Azəri Türkdü, Odu Yurdu, İstanbulda çıxan, yəni hamısına baxmışıq. Orada hər hansı bir, yəni ortaq
fəaliyyət qəzetdə və yaxud da ki, təşkilatlarda görünmür açığı. Yəni ki, bu barədə qeyd mən mühacirət mətbuatında görməmişəm Məhsulzadənin. Əslində, mən düşünürdüm ki, bunların əlaqəsi bəlkə də qopubdur. Çünki bir də vəfat edəndə bu nekrolog ortalığa çıxdı. Amma Məhsulzadənin, dediyim ki, bu Müsavat Partiyasının özəklərinə mütəmadi əlaqəsi olduğuna görə ola bilsin ki, bəlkə də məktublaşmaları olubdur. Çünki təəssüf ki, Məhsulzadənin arxivi müxtəlif şəkildə parçalanıbdır. Düzdür, mənə bəlvi də hazırda kimlər də var, amma bunların hamısı ictimaiyyətə açıq deyil təəssüf ki, ola bilsin ki, biz bu əlaqələri daha çox biraz məktublar, biraz xatirələr, biraz qeydlər əsasında öyrənə bilərik. Yəni, açıq mənbələrdə yoxdur, açıq, mən rast gəlməmişəm. Məsələn, İstanbula ilk gəldiyi zamanlarda Rəsulzadə, məsələn, bir dönəm burada Çəmbəli Taş ərazisində yaşayıb, amma orada da Abbas Quru Kazımzadə, Mustafa Vəkiloğlu, İsmail Fəyyaz bəy deyə birisi ilə bərabər yaşayıb. Daha sonra başqa bir yerdə yaşayıb. Ola bilsin ki, bir yerdə, məsələn, mən o faktı heç bilmirdim. Təəssüf ki, yəni bunu cavablandırmaq mənə çətindir, çünki açıq qaynaqlarda görməmişəm. Təşəkkür edirəm, Dilqən bəy. Buyurun, çox sağ olun. Sevil hocam, Sevil İravanlı hocam, orada mısınız? Sevil hocam soru soracaktı ama sanırım çıkıplar. Ayrılmak zorunda kaldı. Tamam hocam, tamam anladım. Keşke olsaydılar, ben sıraya almıştım. Olsun. Bir sual ben şeyden okuyayım, chatten. Doktor Nüsret soruşuplar ki, soruşublar ki, hara yazdım? Çox dəyərli bilgilər üçün çox sağ olun yazıblar. Rəsulzadənin din haqqında düşüncələri nə imiş deyə soruşublar. Çox maraqlı məsələdir. Birincisi, Rəsulzadənin hansı ailədə böyüdüyünü, harada doğulduğunu biz hamımız bilirik və Bakının bu Novxanı kəndində, yəni bir Axund ailəsində doğubdur və o dövr ki, hər bir uşaq kimi o da atasının yəni iç təsirini ondan alıbdır və o dövrün bütün bu oxumuş ailələrinin uşaqları kimi, yəni istər o dövrdə bu Fars dilidir, Ərəb dilidir, Qurani Kərimdir, o dövrdən adətən öyrədilirdi. Və mən düşünürəm ki, bu Axund oğlu olması onun gənclik dönəmlərində müəyyən qədər onun düşüncələrinə çox təsiri olubdur. Çünki onun bu Çar Rusiyası dövründə qələmə aldığı, məsələn, bəzi məqalələr var, tutaq ki, Aşura haqqında, yəni onun fəlsəfəsi, onun mahiyyəti haqqında bir yazısı var. Tutaq ki, içkinin əleyhinə bir yazısı var. Məsələn, bu çox maraqlıdır. Məsələn, hətta açıq şəkildə məqalənin adı belə idi ki, araq içməyiniz deyə bir məqaləsi var. Yəni, müəyyən qədər o mühitdə yetişməsinin biz təsirini görürük əlbəttə. Hətta Cumhuriyyət vaxtında göndərdiyi bir raport var. Bayaq çıxışımda mən qeyd elədim bu padşahın cürus günü deyirdilər. Bu Türkiyədə bu silah kuşatma bir mərasimi vardı yeni padşah taxta çıxanda. Rəsulzadə orada raportunda yazır ki, bu hadisə cümə günü baş veribdir. Deyir ki, biz cümə namazına bərabər getdik. Amma biz əl açıq namaz qırdıq. Hətta bu detala qədər maraqlı bir qeyd vurğulayıbdır ki, bu şiə üsulu bu namaz qırılması ilə bağlı. Ola bilsin ki, yəni ki, bu o illərdə ibadət məsələlərində, yəni şəxsi həyatında bu əməlləri yerinə yetiribdir. Amma məhz bu şəxsi düşüncələrini, atasının ailədən gələn düşüncələri onun bu dövlət qurma məsələsində heç bir zaman gündəmə gəlməyibdir. Məsələn, Azərbaycan parlamentinə biz baxdığımız zaman tutaq ki, orada din xadimləri var idi. Məsələn, onun ən yaxın silah taşıranan biri bizim cənub zonamızdan Hacı Mirzə Səlim Axundzadə var idi. Məsələn, onun Cənub Azimdən çox yaxşı əlaqələri var idi. Məsələn, o parlamentdə təmsil olunurdu. Yəni, dini təhsil almış bir şəxs idi. Və unutmayaq ki, o dövrdə Bakının kəndləri də, yəni bu vaxtın dini hegemoniyanın güclü olduğu bir yerləri idi. Amma
Din məsələsi heç bir zaman Azərbaycan dövlətçiliyinə gətirilməyibdir. Azərbaycanda din, yəni Cumhuriyyət dönəmindən etibarən siyasətdən tamam ayrılıbdır. Təbii ki, Qafqaz müsəlmanları o zamanki idarə davam edilibdir, yəni ki, Şeyx İslam olubdur, amma bunlar dövlətin idarə edilməsinə, hər hansı qanunların qəbul edilməsinə əsla və əsla müdaxiləsi olmayıbdır və hətta və sonra da parlamentdə bir çıxışında da yəni ki, dinin dövlətdən ayrı olmasının məsələsini daimə gündəmə gətiribdir. Amma sonraki illərdə, məsələn, mühacirət dönəmində Azərbaycan Rəsulzadə daxil olmaqdan Azərbaycan mühacirlərinin dinlə bağlı məqalələrində bölümlər var. Bu da daha çox nə ilə bağlı idi? Sovet Azərbaycanında aparılan bu Allahsızlaşdırma təbliğatı var idi, bilirsiniz. Bu dini ibadət yerlərinin dağıdılması, kütləvi şəkildə bu çadranın atılması. Düzdür, Sovetlər bunu çağdaşlıq kimi yozurdular. Yəni, təkcə İslamə deyil, eyni zamanda Hristiyanlığa da, yəni bütün kilisələr də patladılırdı, dağıdılırdı bir şey. Amma mühacirlər bunu əksinə yozurdular ki, bu daha çox insanları Allahsızlaşdırmaq, ateistləşdirmək məqsədi ilə edilir. Yəni, bu məsələ var. Mən düşünürəm ki, Cumhuriyyət illərinə qədər şəxsi həyatında müəyyən qədər bir o dövrün bir müsəlman kimliyi onun düşüncələrində hakim olubdu, amma mühacirətə getdikdən sonra bu məsələləri heç bir zaman yazılarına yansıtmayıbdı. Şəxsi həyatını yaşayıbmı, onu biz bilə bilmərik. Amma gənc dövründə məqalələrində görürük ki, müəyyən qədər əməl edibdir. Çox sağ olun. Bir də dostlar, mən tövsiyə edirəm, əgər gerçəkdən birileri ilgilənirsə bu dinlə ilgili, din və modernləşmə, din və siyasət, dinin sistemə, siyasi sistemi dövlət quruşuna qatılsınmı, qatılmı, Sovetlər Birliyində din siyasətləri. Bununla ilgili Profesör Doktor Timur Kocaoğlu'nun bizimle bir danışığı oldu. Orada işarələr vardı, ona baxıla bilər. Elena Abdullayevanın da danışığında keçən il bu vaxtlar danışdı. Orada da işarələr var, YouTube'da var, oradan izləmək mümkündür. Yəni bunun devamında daha dərinləməsinə oradan da dinləmək mümkündür. Çox sağ olun. Bir sonraki suala keçək. Vali Quliyev. Buyurun Vali. Yox, pardon, üzr istəyirəm. Özgür Qızılyurt. Buyurun hocam. Doktor Əlizadə. Səlamlar. Səsim var inşallah. Var səsiniz. Buyurun. Mən Facebook-da saat 8-10 arası yazmışdı. Ona görə təəssüflə gec qatıldım. Eşidənmədim, amma sonra həttəmə videosunu dinləyəcəyim. Çox sağ olsunlar. Mən bu sorularda və cavablarda da gözəl şeylər gördüm. Bir kommentim, bir sorum olacaqdır. Birincisi Təqizadə ilə ilgilidir. Təqizadə ilə Məhəmməd Əmin Rəsulzadə bir evdə yaşayıblar Ankara'da. Təqizadə kitabında Zindigi Tufanı da yazar. Pərvanı xanım dedi ki, ev paylaşıblar. Hatta ayaqqabılarını da paylaşıblar. Təqizadə deyir ki, bizim ikimizin bir ayaqqabımız vardı. Mən eşiyə çıxanda Məhəmməd Əmin Rəsulzadə evdə qalmaq zorundaydı. O çıxdığında mən evdə qalmaq zorundaydım. Ankara'da bir yerdə yaşayıblar. Təqizadə aslında Amerika'ya və sonra Almanya'ya getdikdən sonra aryanist olur. Yəni Məhəmməd Əmin Rəsulzadə ilə bir yerdə olduqları zaman İranda, Tehranda heç bir aryanist deyirlər və radikal sosial demokratdırlar. Bir də Məhəmməd Əmin Rəsulzadə haqqında İran tarixçılığında çox saygın biridir. Məsələ, Freydun Adəmiyyət təfəkkürü sosial demokrasi dər İran, sosial demokrasi düşüncəsi İranda kitabında çox önəmlidir, düşüncə tarixində. Sənədləri, yəni tarixi sənədləri bu düşüncənin evrimində araşdırır. Bəzi sənədlər Rəsulzadəyə aiddir, bəzisinin adı bəlli deyil, amma deyib bunlar o qədər dərindir ki, fəqət Rəsulzadə yaza bilər bunları. Yəni, sənədin dərinliyindən yalnızca Məhəmməd Əmin Rəsulzadənin İranda bunu yaza biləcəyini deyər. Ayrıca İranın ilk modern dərgisi də İranın o olaraq görülür. Yenə Məhəmməd Əmin Rəsulzadənin adına yazılıbdır. Təqizadənin aralarındakı yazışmalar da vardı. Təqizadənin etirazı Azərbaycan adına. Sonra Məhəmməd Əmin Rəsulzadənin cavabı və sonra vəfatından sonra onu qandı olaraq adlandırması, müsəlman dünyasınız hanıram deyə qandısı adlandırması. Bir sualım da, yəni sosial demokrasi məsələsində məncə çəkinməmək lazımdır, yəni o da bir düşüncədir. Müsavat adının bəlkə açıqlayıbsınız.
müsavi eşitlikten gelmesi ve bunun sosyal demokrasi düşüncesiyle ilişkisini siz olduğunu düşünür müsünüz? Belki de açıklayıp size açıklayıp bağışlarsınız. Çok sağ olun. Teşekkür ederim sualınız için. Aslında bu, ben daha önce de Clubhouse'da bir çıkışta bu Resulzade'nin bu İran'daki faaliyeti, Hasan Tağzade'nin meselesi bu her defa karşımıza çıkıp ve ben bunu yani açık itiraf edilmeli ki Azerbaycan'da Resulzade'nin bu faaliyetiyle bağlı ister bizim bu 90-cı ildən bu yana bu mövzuda yazan tədqiqatçıların olsun, istərsə də indiki tədqiqatçıların olsun, bizim o Quzey Azərbaycanda bilmədiyimiz bir mövzudur. Yəni bunu etiraf etmək lazımdır. Çünki onun üçün məhz güneydəki bu qaynaqların bilinməsi, oradakı bu orijinal mətnlərin oxunması, xatirələrin oxunması gərəkdir. Biz də sadəcə qısa üzərindən keçirir ki, İvanov qəzeti çıxardıbdır, partiya qurubdur, sonra Türkiyə gəlir. Biz daha çox 1911'den sonraki faaliyeti üzerinde biri ve burada da ben düşünürüm ki daha çok məhz oradan olan siz değerli tədqiqatçıların üzerine böyle iş düşür ki o dövrün məsələn o kitablarından, xatirələrindən, qeydlərindən bizə tərcümələr edilsin, yeni əsərlər yazılsın bu barədə çox yaxşı olardı. Əlbəttə ki müsavat məsələsi yəni bu bərabərlik və 1911-ci ildə yəni bunun ortalığa çıxması təsadüfü deyildi və xüsusən 1900'ün əvvəlləri elə bir dövr idi ki, artıq imperiyaların dağılmağa doğru getməsi və Birinci Dünya Savaşı'ndan başlaması məsələyə gündəmində bilirsiniz ki, məsələn, o dövrdə Osmanlı dövlətinin özünə qarşı da bu Balkan dövlətləri qarşı çıxmışdılar, Balkan savaşları olmuşdu, hətta Osmanlı məğub olmuşdu və yəni milli azadlıq hərəkatları həm Çar Rusiyasında, həm Osmanlıda, hər yerdə başlamışdı və müəyyən qədər bu bərabərlik məsələsi hər yerdə gündəmdə idi. Bu baxımdan da Resulzadənin belə bir adı götürməsini mən düşünürəm ki, sırf o dövrün sosial bərabərsizliklərinə etiraz olaraq qəbul edilmişdir və Resulzadə hətta mən deyərdim ki, ömrünün sonlarına qədər müəyyən qədər bu düşüncənin bir çox elementlərini daşıyıbdır. Çünki Müsavat Partiyasının biz məsələn, sonraki qəbul edilən nizamların mələrinə də baxdığımız zaman hətta partiyanın adını Müsavat Xalq Partiyası şəklində dəyişdiyini də bəzən görürük. Məsələn, Müsavat Xalq Partiyası. Yəni, bu şəkildə Resulzadənin düşüncələrində olubdur. Bəzən onu solidarizm şəklində də ifadə ediblər. Dediyiniz kimi, təbii ki, sosial demokrat olmaq hər hansı bir ayıb bir şey və yaxud da ki, yanlış bir düşüncə deyil. Yəni ki, bu təbii bir məsələdir və mən düşünürəm ki, Resulzadədə bu görüşdə həmişə müəyyən qədər qalıbdır və diqqət eləsək, Türkiyədən özündə də Resulzadənin oradakı radikal millətçi cəbhə ilə çox yaxın münasibətləri olmayıbdır. Bu da maraqlı bir məsələdir. Onlar müəyyən qədər Resulzadənin yanında olmayıb əslində. Mən bir şey də əkdiyim, Dilqən bəy. Mən İranın o məqalələrin təqribən hamısına baxmışam. Fars, Türk qarşıtlığı, Fars hayranlığı yoxdur. Amma Resulzadə bir demokrat insan, Fars qarşıdı da deyil. Yəni, çox demokrat bir insandır. Aslında İranda sosial demokrasinin düşünsəl babası olaraq da görülür. Bunu qəbul edərlər hər kəs. Bu da çox böyük bir, məncə, önəmli bir məsələdir Məhəmməd Rəmin Resulzadə haqqında. Ayrıca 2021-də Azərbaycan Türkcəsində bir məqalə yayımladı. Çox da uzun idi. Elə İranın ovundakı məqalələrini araşdırırdı. Təəssüflə yazarı unutdum. 3-4 ay bundan öncə oxudum. Tapsam, inşallah paylaşaram sizinlə. Çox sağ olun, bağışlayın bu açıqlama üçün. Çox sağ olun. Mən Doktor Tohid Məlikzadə bir balaca bir şey yazıblar, onu oxumaq istəyirəm. Yazıblar, Solmaz xanımın kitabının tərcüməsini mən qutarmışam və ümid edirəm bayrama qədər çap edək. Yəqin ki, Cənubi Azərbaycanda bu çap olacaq. Bir də ki, 2019-da Resulzadənin elmi konferansının məruzələrini Solmaz xanım bir yerə yığıb və sabah Bakıda təqdim olacaq deyir. Bəli, bəli. Mənim də məqaləmi yer alıb o kitabda. Təəssüf ki, özüm ola bilməyəcəm. 600-dən çox səhifəli bir kitabdır. Tövsiyə edirəm hər kəsə.
onu da çatdırmaq istəyirəm. Somaz xanımın kitabının çapına çox sevindim. Həqiqətən, məsələn, az öncə dediyim kimi, biz o dövrdə indi fars dilini bilmədiyimizə görə bir çox şeylərdən xəbərsizik və Somaz xanımın o kitabında məhz Cumhuriyyətin Azərbaycan adlanmasına bax, həm təhrir bölümü var, həm də ki, orada çıxan məqalələrin, yəni orijinaldan birbaşa tərcümələrini veribdir. Bu baxımdan bu Azərbaycan tarixşünasında çox yeni bir şeydir. Yəni ki, ona görə də fars dilini bilən və yaxud da ki, oradakı mənbələrə ulaşa bilən tədqiqatçılarımız üzərində böyük iş düşür. Bizim fəaliyyət sahəmiz daha çox Türkiyə üzərindədir. Doğru. Bir sonraki suala keçək. Vali Quliyev, buyurun Vali Bey. Mikrofonunuzu açar dersiniz. Salam, hər bir bizi salamlayıram. Toronto'dan mən qoşulmuşam. Müzir hesab edin, tez-tez məndə internetə bağlı problem olurdu deyə çıxıb daxil olurdum. Sualım mənim Britaniya məxsus sənədləri ilə bağlıdır. Azərbaycan Xalq Cümhuriyyəti dövrü ilə bağlı. Həmin dönəmdə Naxçıvan Azərbaycandakı vəziyyətlə bağlı sənədlərdə xüsusilə gərgin bir dönəmi xarakteristika edir. Mən sualım ondan ibarət idi ki, həmin dönəmdə İngiltərə qoşunlarının Azərbaycandan Bakıdan çıxarılmasında israrla tələb edən tərəf kim olmuşdu AXC hökumətində? Bu İngiltərə, İngiliz qoşunların Azərbaycandan çıxması əslində mən deyərdim ki, bu Azərbaycan Cumhuriyyəti liderlərinin bir tələbi, bir təpkisi ilə olmayıbdır. Çünki bizim həvada dünyanın böyük bir imperatorluğu idi, yəni bir dövlət idi, ona qarşı çıxacaq bir gücümüz yox idi. Hətta Azərbaycan arxivlərindəki sənədlərdən açıq şəkildə görünür ki, davamlı şəkildə Britaniya ordusuna Azərbaycan büdcəsindən qarşılıqsız pullar ayırıbdır. Yəni, bilirsiniz, yəni, müqavilə şərti ilə noyabr ayının 17-sində Britaniya qoşuna Azərbaycana gəldi və Paris konferansına qədər bir növ özlərini burada ağa kimi apardılar. Hətta, məsələn, təyinatlara qədər qarışırdı. Məsələn, Xosrobəy Sultanovun Qarabağa hərbi vari təyin edilməsini Thomson eləmişdi. Yəni ki, Britaniya qoşunan komandanı. Hə, o rəsmiyyətdə bizim hökumətin adından ola bilər, amma onu əraziyə, yəni General Thomson göndərmişdi və eləcə də Azərbaycan nefti ilə bağlı qərarlar, Dövlət Bankı ilə bağlı qərarlar, hər şey onların nəzarətindən keçirdi. Yəni bunu biz etiraf etməliyik, amma bunun işin müsbət tərəfi də var idi. İngilis qoşunlarının Azərbaycanda olması Azərbaycanın təhlükəsizliyi baxımından çox mühüm bir mərhələ oldu. Bilirsiniz ki, o dövrdə yəni İngiliz qoşunlarının burada olması başqa bir qoşunların, Rus qoşunlarının eləcə də digər bir orduların Azərbaycana gəlməsi, məsələn, o dövrdə bir Çelakov ordusu var idi, başqası var idi. Bunun qarşısı alındı. Yəni Azərbaycan hökuməti Thomson'dan elə yəni çox mütəşəkkil şəkildə bir siyasət yürütdülər və Azərbaycanın müstəqilliyini yəni qorumaq şərti ilə onunla müəyyən qədər yola getməyə başladılar. Yəni mənim oxuduğum təhlillərim nəticəsində Birinci Dünya müharibəsi də artıq İngiltərənin özündə də müəyyən qədər ciddi problemlər başlamışdı. Eləcə də əhali etirazları var idi. Hər bölgədə orduların saxlanılması kifayət qədər ağır idi. Məhz 1919-cu ilin sentyabrın əvvəllərindən İngilis qoşunları könüllü olaraq mən deyərdim ki, Azərbaycan ərazisini tərk etdilər və orası da təsadüfi deyil ki, 19-cu ilin oktyabrında artıq Azərbaycan milli ordusu Bakıya gəldi. Bu da çox həssas bir məsələdir. Təsəvvür edin ki, İngiliz qoşuna burada olduğu müddətdə bizim əslində milli ordumuz ancaq Gəncədə fəaliyyət göstərə bilirdi. Hərbi məktəblərimiz Gəncədə açılmışdı. Yəni Bakıda kifayət qədər ordumuzun bir əl qolu yəni bağlı idi və ondan sonra artıq Azərbaycan ordusu Bakıda hərbi paradlar keçirməyə başladı. Bu məşhur foto da var. Bu papaqlı əskərlər at üzərində içəri şəhərdən keçirlər. Məsələn, onlar artıq İngiliz qoşunları gedəndən sonra çəkilmiş bir məsələdir. İngiltərə arxivlərində məsələn İngiliz jurnalistlərin o dövr mətbuatında bəzi xəbərləri var burada baş verən hadisələrlə bağlı. Eləcə də Azərbaycan nazirlərindən mən bildiyim Məhəmməd Yusif Cəfərovla digərlərlə müsahibələr var. Nuru Paşa ilə bağlı məlumatlar var.
Yəni ki, sırf o sağınıza gəldiyində, yəni ki, bunu mən, biz bəzən xatirələrdə aşırı şəkildə bir böyütmə var. Məsələn, Fətəli xan Xoyski'nin, Thomson'un danışığı var ki, Xoyski deyir ki, bir xalqı tökəli sizi buradan qovarlar filan, bu səbkidə bir çıxış var. Amma təbii ki, bunlar reallıqda mümkün deyirdi. Nəzərə alaq ki, Birinci Dünya Dövlətinin qalibi və böyük bir gücü ordunun komandanından söhbət gedir. Çox sağ olun. Bir də üzr istəyirəm Leyla xan, Lalə xan. Buyurun. Gəncə ilə də bağlı sualım olacaqdır Dilqən bəyə. Bu Dilqən bəy, Bolşeviklərin Azərbaycanı işğal eləməsindən sonra bu Gəncədə baş verən qiyam prosesinin yatırılmasında, yəni sənədlərdə və məlumatlarda görülür ki, 12 minə yaxın insan orada qəhrəmancasına vuruşaraq həlak olublar, şəhid olublar. O sualım da bundan ibarət idi ki, həmin qiyamın yatırılmasında sırf Gəncədəki etirazlar digər bizim bölgələrimizə yayılmışdı mı və bu yayılmışsa nə dərəcədə böyük bir etirazlı kütlə idi? Əlbəttə ki, bu biznes əslində Gəncə üsyanına üsyanın yaradanlar da bunu sonraki xatirəndə üsyan kimi qələmə veriblər. Amma əslində buna üsyan yox, direniş kimi qələmə verilməsi lazımdır. Yəni bu anlayışlar baxımından. Çünki üsyan harada olur? Üsyan o zaman olur ki, məsələn, biz kiçik bir xalq, bir imperiyanın tərkibindədir və o üsyan edir. Amma Gəncədə məsələ isə ölkəni ələ keçirənlərlə Gəncədə olan milli qüvvələrin bir şəkildə müharibəsi idi. Yəni bu baxımdan bu bir direniş hərəkatı idi. Yəni ki, bir üsyan hərəkatı deyildi, yəni daha bir üst mövqe idi. Bu hərəkat da may ayının 22-sində başlamışdı. Bəzən 25-i də deyil, amma əslində 22-sində başlanıbdır və iyunun 4-ünə qədər davam edibdir. Yəni şiddətinə baxın ki, yəni 8 qısa bir zaman, heç yəni yarım ay ərzində həqiqətən də 10 mindən çox Gəncəli həlak olubdu. Bu hətta Gəncənin sonrakı bu 1925 sonrakı illərdəki bu əhali sayımında da açıq şəkildə görsənir ki, 20-dən öncə nə qədər idi, praktik 25-ə nə qədər idi, ortada faktiki 10 mindən çox insan yoxdur. İndi bunun nə qədər həlak olub, nə qədər mühacirətə gedibdir. Və Gəncə üsyanı sonrakı üsyanlara əslində dəstək verdi, ardınca Tərtər üsyanı oldu, Qarabağda üsyanlar oldu, Şəkidə də oldu. Amma təbii ki, bunlar müəyyən qədər lokal xarakter daşıyırdı, çünki Gəncə dəki qədər güclü deyirdi və bunları üsyanları qaldıranlar da daha çox, bu dirənişləri edənlər də daha çox milli ordu zabitləri idi. Və bunların gücü də müəyyən qədər idi və daha sonra bundan bir çoxu bu partizan hərəkatına başladılar. Bu partizan hərəkatda bu dağlara çəkilmə, mücadilə aparma, məsələn 100 nəfəri dəstələr, 200 nəfəri, 50 nəfəri, bunlar ta ki 1937-ci və qədər davam edirdi. Yəni bunlar nə edirdilər? Məsələn, hansısa kommunist bir lideri öldürdü və məsələn Hüseyin Hacıyev var idi, su işləri müdürü idi. Məsələn, onu qətl etmişdilər. Hətta bunlar davamlı şəkildə əraziyə hücum edirdilər və bir də məsələn Sultan Xosrobəy Sultanovun qardaşı Sultan Sultanovun bu Cənubi Azərbaycanda böyük bir nüfuzu var idi. O davamlı bu sərhəddən hücuma keçirdi. Yəni ki, o tərəfdən də yəni dəstələr yaradılmışdı, amma bunlar heç bir zaman birləşib bir güc yarada bilmədilər. Çünki dediyim ki, məsələ daha çox siyasətdə həll olunurdu. Təəssüf ki, Sovet Rusiya Avropa dövlətləri tərəfindən tanındı. Topçubaşovun Avropada verdiyi bəyanatlar heçə sayırdı və ardınca bir-bir Avropa hökumətləri Sovet Rusiyasını tanıdılar. Daha sonra Millətlər Cəmiyyətinə üzv oldu və bir şəkildə bu işğalı Avropa təəssüf ki, rəsmiləşdirmiş oldu. Amma bu üsyanlar dediyim kimi 37-ci ilə qədər davam etdi. Çox sağ olun. Son sual olaraq Yunis bəydən, çox sağ olun Vali bəy, Yunis bəydən əllərini qaldırıb. Yunis bəy, yeni mi qaldırıbsınız, yoxsa keçən səfərdən mi qalıb əliniz? Yox, yeni bir sual istəyirəm. Buyurun, buyurun. Sualım da budur ki, sizin görəm siz Rəsulzadə ilə xiyabanı arasında bir sürü yazılışlar olmuşdu. O haqda nələrə tapmışsınız? Və o zaman Tədəddüd qazetində də bir artıq məsruq da var. Onun bəziləri Təyxan Rəfətə nisbət verirlər. Sizin görəm ki, bunlarda sizin fikriniz nədir? Çox sağ olun.
Teşekkür ederim Yunus Bey. Yine de ben təəssüf ki, az önceki fikrimə qayıtmaq məcburiyyətindəyəm ki, bu sizin dediğiniz bu Rəsulzadə və Xiyamani, Rəsulzadə və Tağzadə məsələ bizə inanın ki, yəni Quzey Azərbaycan bu tarix ədəbiyyatlarını kifayət qədər demək var ki, yad mövzulardır. Yəni bu barədə bizdə heç bir qaynaq var, yoxdur, bilmirik bu barədə. Və dediğiniz məsələ ilə bağlı istər Rəsulzadə sonraki siyasi proseslərdə xatirə əvəlində, məqalələrində bu barədə yazmayıbdır, təəssüf ki. Yəni, bu təəssüf ki, bizim bilmədiyimiz mövzudur. Əslində, mən bura bir şey əlavə eləmək istəyirəm. Bu, nəyin əhəmiyyətini göstərir? Bizim tərəfdən olan, Cənubi Azərbaycandan olan və ana dilimizə hakim olan, yaza bilən insanların bu konularda öz dilimizdə məqalə yazmaları, latin alfabesinə çevirmələri, köçürmələri, çevirmə deyil o artıq, köçürmələri və Bakıda yaymaları. Çünki bu şərait yaradar Bakıda, Bakı demək, Azərbaycan Cumhuriyyətində yazıb yaradan alimlər bundan yararlansınlar və bu burada bir pəncərə açılsın, bu konuda masa üstünə gəlib danışılsın. Orada da məncə Cənubi Azərbaycanlıların boynuna əslində böyük bir yük düşür. Bax, görürük ki, Dilqən bəy də danışığında sürəkli, əminəm ki, həvəslə onun üzərinə düşünüb mütəmərkiz olmaq istəyəcəyiz konulardır. Olsa bəlkə də sizin bəli, hətta mən bunun davamı olaraq nəyi deyim? Məsələn, biz Türkiyə arxivlərinə bizim girişimiz rahatdır. Biz Türkiyə arxivlərinə mühacirlərlə bağlı, Türkiyə hökuməti mövqeyi ilə bağlı kifayət qədər əlimizdə sənədlər var. Bu anın mətbuatı kifayət qədər açıqdır, rahatdır. Amma məsələn, bu müsavatın, eləcə də mühacirlər 1920-ci ildən 1941-ci ilə qədər bu 20 il ərzindəki bu İrandakı fəaliyyətinlə bağlı inanın ki, bizim əlimizdəki materiallar ancaq mühacir mətbuatda olan materiallardır. Məsələn, biz ümumi olaraq bilirik İranda hansı şəhərlərdə təşkilatlar olubdur, məsələn, hansı mühacirlər aktiv olubdur, orada kimlər hansı fəaliyyəti yürüdübdür. Amma biz təbii ki, 21 il ərzində bir fəaliyyət varsa, o İran dövlətinin arxivində bununla bağlı həddindən artıq çox material var. Məsələn, ən önəmli mövzulardan biri nədir? 1941-ci ildə Rus qoşunları Azərbaycana daxil olduğu zaman onların ilk işlərindən biri də keçmiş müsavatçıları məhz qətlə yetirmək olubdur. Məsələn, Kəmal Qənizadə var idi, Kərbəlayı Vəli Mikayılzadə var idi, Cəlal Mehmetzadə var idi. Nə qədər adamı bəzilərini öldürüb və bəzilərini əsir götürüb, yəni aparıb güvəriyib və ondan sonra artıq müsavatın özəkləri demək var ki, tədricən yox olmağa başlayır. Məsələn, hətta bu Somaz xanım bir dəfə bundan bağlı status yazmışdı ki, hətta bir müsavatçını qızına toy eləyən zaman toydan belə kişini oğurlayıb aparıb qətlə yetirmişdir. Yəni ki, nəinki Cumhuriyyət, nəinki Rəsulzadənin bu İrani növ dönəmi, hətta mühacirət dönəmi ilə də bağlı oradakı tədqiqatçılarımızın üzərinə həddini artıq yük düşür. Çünki Fransa dövrünü biz bilirik. Allah rəhmət versin, Ramiz Abutalubov böyük bir arxivə gətiribdir, yazıbdır. Almaniyanı bilirik, Türkiyə haqqında kifayət qədər yazıbdır. Hətta Amerika mühacirəti barədə də yazılıbdır. Amma ən yaxın, çünki iki yol var idi ölkədən getmək üçün. Bir Tiflis Batum üzərindən İstanbula gedirdilər, bir də Ənzəri, daha sonra Van şəhərinə gəlirdilər, yəni oradan daxil oldular. Yəni ki, həddindən artıq çox mühacir gedibdir o əraziyə və o arxivlərdə mütləq ki, çoxu-çoxu materiallar var ki, bunları da dediyiniz kimi sizlərdən gözləyirik. İnşallah, inşallah ki, yazılar. Çox